Tamam, biz burada 28 nəfərik. Məncə başlaya bilərik. Gecikənlər də sonuna qoşular. Əvvəla bir daha hamınızı salamlayıram. Mən Nədmin Qoluzadə. Bu il AzMDS-də İctimai Sağlamlıq üzrə komitənin daimi komitənin rəhbəriyəm və ikinci ildə sizinlə olmaqdan çox şadam və bugünkü tədbirin moderatoru mən olacağam. Əvvəldən qısa deyim ki, bugün iki webinarımız var. İndi biz AzMDS 101 webinarına qoşulduq, bəzilərinizin bəlkə xəbəri var. Sonra isə biz üzvlük qaydaları haqqında və üzvlük necə olur, ona necə qoşulmaq, bizə necə qoşulmaq olar və ailəmizin üzvü necə olmaq olar, ondan danışacağıq. Birinci webinar indi başlayır, ikinci webinar isə 20:30-da başlayacaq. Yəni siz davam da edə bilərsiniz qalıb bizə qulaq asmağa və biz bundan çox şad olarıq. İndi isə əvvəldən deyim ki, qarışıqlıq yaranmasın deyə zəhmət olmasa hamımız mikrofonlarımızı səssizə alaq və kimsə əgər söz demək istəsə əlini qaldırsın və mən onu görüb sözü ona verəcəm. Başlamamışdan öncə isə sözü Leyla verməmişdən öncə sizinlə kiçik bir interaktiv eləmək istəyərdim. Ona görə də ekranımı paylaşıram. Okey. Zəhmət olmasa, burada gördüyünüz menti.com-a girin və oradakı kodu ora yazın. Kodda 72664705-dir. Tez olun, biz qoşulaq və kiçik bir energizer ilə başlayaq. Bu sayta keçirsiniz, gördüyünüz kimi və orada Luqiyə də çata atdı, təşəkkürlər Luqiyə, çata da atdı. Zəhmət olmasa tez keçin və biz başlayaq. Görürəm hələ ki, məncə qoşulmağa davam edin ki, biz cavablar gördük artıq. Üçüncü kursdan qoşulanlarımız var, müalicə profilaktik fakültəsi 6-cı kursdan var. Yenə də 6-cı kurs, 6-cı kursda kifayət qədər aktivdir deyəsən. Başqa, yenə müalicə profilaktika, tibb fakültəsi, yəni artıq adımız dəyişib, səhv eləmirəmsə tibb fakültəsi olub, 1-ci kurs. Yenə də 1-ci kursda. Yenə də elə buradan biz AzMDS fərqini görməyə başlaya bilərik. Çünki heç bir yerdə bu qədər 1-ci kursdan 6-cı kursa hətta müxtəlif fakültələrin uşaqları bir arada yığışmır, mən bilən. Əczaçılığın uşaqları da var, salamlayırıq. Və başqa, mən bilirəm ki, bizim sayımız daha çoxdur, 34 nəfəri və cəmi 11 cavab var. Biraz daha aktiv olaq, zəhmət deyilsə. Yeni qoşulanları da salamlayıram və yuxarıda gördüyünüz sayta girib kursunuzu və fakültənizi yaza bilərsiniz. Tip 1-ci kurs. Başqa, başqa. Yoxdursa cavab keçə bilərik növbəti slaydda. Ən çox sevdiyiniz fən. Elə həmin yerdən cavab verməyə davam edə bilərsiniz. Ən çox sevdiyiniz fən hansıdır? Anatomi, histologiya. Bu arada mənim də ən sevdiyim fən histologiya, sonra patoloji anatomiyadır. Normal fiziologiya, xarici dil. Bu arada çox faydalı bir şeydir. Bugünkü webinarda görəcəksiniz, niyə o faydalıdır. Patoloji fiziologiya, patoloji anatomiyadan ayrı olanda qanadsız quş kimi olur, amma yenə də riyaziyyat. Bu da maraqlıdır, qeyri-adi bir cavab. Nevrologiya, biologiya, radiologiya. Yəni, çox fərqli cavablar. Başqa, farmakologiya, daxili xəstəliklər, kifayət qədər geniş bir fəndir və seviləsi fəndir. Fiziologiya, bir daha 16 nəfər cavab verdi, amma yenə də hamı cavab verməyib. Daha bir neçə cavabı görəndən sonra başlaya bilərik. Patanatomiya görəm yenə. Məncə, bu qədər.
Qısa da olsa biraz isinişdiyimizə sevindim. İndi isə geri qayıdaq bizim webinarımıza. Deməli, təşəkkür edirəm iştirak elədiyinizə görə. İndi isə sözü prezidentimiz, yəni bu ülke prezidentimiz Leyla Mehmetbeyliyə verəcəm. O sizə Azərəndə 101-i təqdim edəcək və ümid edirəm ki, bütün suallarınıza cavab tapacaqsınız. Xoş seyirlər. Leyla. Hər birinizi salamlayıram. İcazə verin, share screening edeyim. Yəqin ki, görünür buradan. İlk olaraq başlayaq AzərMDES nədir sualından. AzərMDES yaranandan 1992-ci ildən bu yana çox vaxt ötüb və çoxumuz, bəlkə də siz təzə nəsil tələbələr bu qədər köhnə tarihi olduğunu bilmirsiniz AzərMDES-in. Amma sizə soruşmaq istəyirik, siz AzərMDES-i necə tanımışsınız ilk öncə? Yəni, sizi kim tanıdı və kimlər ümumiyyətlə AzərMDES-i necə tanıyıb və demək istəyirik ki, siz bir öz fikrinizi yazasınız chat bölməsində. Sual belədir ki, yəni AzərMDES-i necə tanımışsınız? Məsələn, mənim tanışlarım var, hansılar ki, bizi xaricə uşaq göndərən təhsil qurumu kimi tanıyıb. Mən özüm şəxsən maarifləndirici platforma kimi tanımışdım. Məsələn, mübadilə imkanlarından xəbərim yox idi, sonradan öyrəndim. Məsələn, kimlərsə bizi ümumiyyətlə, yəni onlayn klinika kimi tanıyanlar var hətta. Yəni, siz bizi necə tanımışsınız? Çata yazsaz, sevinərik. Yəni, sizə kim bizim haqqımızda məlumat verib və siz bizim nə olduğumuzu düşünmüşsünüz? Əlinizi qaldırmaq istəyib, yəni əgər səsli söz almaq istəsəz, əlinizi qaldırın, yəni öyle cavab verə bilərsiniz. Aha, Histapad səhifəsi vasitəsilə elan paylaşılmışdı. O, adımız o səhifələrə qədər gedib çıxıb. Məsələn, bizi universitet qurumu kimi tanıyanlar da var, onu da deyə bilərəm sizə. Problem nümunəsində öyrənmə şəklində seminarımıza qoşulub İsmail bəy və tanışdığımız elə olub. Çox şadıq, maraqlı tanışlıq olub yəqin ki, çünki pinələrimiz kifayət qədər maraqlıdır. Milana rəfiqəsi tövsiyə eləyib və o elə qoşulub. Instagram elanı, Instagram işləyib, Telegramda paylaşılıb. Kifayət qədər fərqli-fərqli yerlərdən bizi tanıyan uşaqlar var. Yuxarı kurslar tövsiyə eləyib hətta. Bəli, mən də yuxarı kurs kimi tez-tez tövsiyə eləyirəm AzərMDES-i aşağı kurslara görəndə. Məncə, yəni çox sevimli tanışlıq hekayələrimiz var və davam eləyə bilərik bu ilə. Nigarın paylaşımından görənlər var. Yenə də Pino, Nigar Qafarova tanındıb. Yuxarı kurslardan öyrənən var, Facebook var. Mən də, yəni, qrup yoldaşlarım demişdi və sonra da Facebook-da görmüşdüm, sonra rəfiqələrim demişdi və çox bir yerlərdən tanış olmuşam. Nigarın paylaşımı, Nigar çox aktiv olub bu mövzudan görürəm ki, okey, davam edə bilərim məncə. Okey. Deməli, AzərMDES nədir? Okey. Əslində kimi, biz tibb təhsilində və səhiyyə sistemində müsbət dəyişikliklər yarada biləcəyinə inanan tibb tələbələri cəmiyyətiyik. Və bir tibb tələbəsindən daha artıq olmaq üçün çalışırıq. Təbii ki, biz 2007-ci ildən qeyri-hökumət təşkilatı kimi rəsmi olaraq qeyd alınmışıq və bundan əlavə də biz beynəlxalq qurum olan tibb tələbələri assosiasiyasının beynəlxalq federasiyasının üzvüyük və bizim heç bir dövlət qurumu ilə bir asıllığımız yoxdur. Biz yəni onlarla əməkdaşlığımız var. Yəni biz həkimlər və tibb qurumları ilə daha çox əməkdaşlıq edirik. Amma özümüz tibb tələbələri cəmiyyətiyik və biz əslində həm Azərbaycan Tibb Universitetini, həm Seçkinov Universitetini, həm də Naxçıvan Tibb Universitetini təmsil edən tibb tələbələri ilə birlikdə onları təmsil edirik. Növbəti slayd. Deməli, siz bizim təşkilat olduğumuzu artıq anladınız.
Bizim her teşkilatın olduğu gibi bizim de stratejimiz var. Bu yıldan başlayarak 3 yıl ərzində bu stratejiyi biz əməl edəcəyik. Stratejilerimiz nelerdi? Üzlərin cəlb olunması, branding, fundraising və bacarıqların artırılması. Tək-tək izah edə bilərəm. Üzlərin cəlb olunmasını biz nə demək istəyirik? Biz daimi böyüyən bir təşkilatıq, amma hal-hazırda düşünmürük ki, daha istədiyimiz nəticəyi əldə eləmişik. Bütün məqsədimiz bütün tibb tələbələrini bir yerə cəmləşdirməkdir. Ona görə hələ də üzlərin cəlb olunmasına məşğul oluruq və bunu daimi çalışırıq. Sizə birazdan bizim üzlərlə iş üzrə vitse-prezidentimiz də üzlük strukturunu təqdim eləyəndə siz başa düşəcəksiniz bizim üzləri cəlb etmək üçün nələr elədiyimizi. Daha sonra fundraising hissəsi var. Fundraising də belə izah eləyə bilərəm ki, təşkilatın fəaliyyəti üçün potensial maliyyə və axtarışını və cəlb olunmasına məşğul olur fundraising. Ona görə ki, bizə fundraising lazımdır. Çünki biz daimi tibb tələbələri üçün çalışırıq və imkanlar da fundraising bir yerdə yaranır. Ona görə biz fundraisingi bu 3 il ərzində eləməyə çalışacağıq. Bacarıqların artırılması, yəni bu dediyim kimi bizə gələn tibb tələbələri, bizə qoşulan daha doğrusu tibb tələbələri təşkilatçılıq, liderlik, tibbi təhsillərini inkişaf elətdirmə imkanına sahib olurlar. Və biz bunu istəyirik ki, peer-to-peer education deyirlər buna. Yəni, bir-birimizə öyrətməklə təbii ki, həkimlərlə əməkdaşlıq edərək biz buna nail olmağa istəyirik. Branding nədir? Branding də odur ki, biz həm də istəyirik ki, təşkilatımızın adı halalandı, yəni yaxşı tanısınlar bizim təşkilatımızı. Ona görə gördüyümüz işləri ən yüksək səviyyədə görməyə çalışırıq tələbələr olaraq. Davam edək. Bəli, bu gənclər 2020-2021-ci ilin idarə heyətidir. Təbii ki, bunlar vitse-prezident və prezidentdən ibarətdir. Bunlar isə komitə rəhbərlərimizdir. Bəzilərini siz webinarlardan da tanıyırsınız. Deməli, hər il bildiyiniz kimi bizdə bizim idarə heyətində yəni yeni idarə heyətində üzvlər seçilir. Bu il sizə necə üzvlərimizi necə seçdiyimizi də danışmaq istəyirəm. Deməli, aprel ayında ilk dəfə olaraq idarə heyətinin seçimləri üçün birinci idarə heyətinin seçimləri üçün elan verdik. May ayında ikinci idarə heyətinin seçimləri üçün elan verdik və bu seçimlərin sonunda may ayında bütün bəzi idarə heyət üzvlərimizi seçdik. İdarə heyəti üzvlərini seçmək üçün CV və motivasiya məktubu istədik. Bu birinci mərhələdən ibarət idi. İkinci mərhələdə isə biz müsahibə yolu ilə ən layiqli namizədləri seçdik. Ona görə burada gördüyünüz uşaqlar ən bacarıqlı və ən üzr istəyirəm. Gördüyünüz uşaqlar ən bacarıqlı və ən yəni məsuliyyətli namizədlər arasından seçilib. IFMS-dən danışacağıq. Təbii ki, IFMS-dən üzv olduğumuzu artıq sizə demişdim 2007-ci ildən. Və IFMS-nin açılışı nədir? International Federation of Medical Students Associations, yəni tibb tələbələri asosiasiyasının beynəlxalq federasiyasıdır. Dünyadan olan bütün tibb tələbələrini bir yerdə cəmləyir bu federasiya. 134 ölkə üzr istəyirəm yenə. 134 ölkədən 1,3 milyondan daha çox tibb tələbəsini təmsil edir və yəni burada gördüyünüz tərəfdaşlar da onların tərəfdaşları arasındadır. Biz bu arada bunlar regionlara bölünür. Biz də Avropa regionuna aid olunuruq. Sizin AYMS haqqında bir maraqlı bir şey danışım.
IFMS 2. Dünya Müharibəsindən sonra yaranmış bir təşkilatdır. 1951-ci ildə yaranıb Danimarkada. Əsasən Avropalı tələbələr başladı inisiativ olub, yəni başlanğıcında və məqsədləri də ümumiyyətlə dünya səhiyyə təşkilatı ilə əməkdaşlıqlar eləmək olub və bunun üçün də onlar Dünya Səhiyyə Təşkilatının rəsmiləri onlara bir federasiya yaratmaları üçün tövsiyə veriblər və onlar da beləliklə belə bir federasiyasının yaranmasının yəni yaranmasına nail oldular. Okay. Onda gəlin belə danışaq. Hansı müsbət dəyişikliklərdən söhbət gedə bilər? Gəlin bir tip tələbəsi həyal eləyək və üzr istəyirəm burada hansı bir şey var? Yığışdırmaq olar mı? Mən yığışdıra bilmirəm, onu necə yığışdırmaq lazım bilmirəm. Burada gedir yəni o yazı. O yazı orada görsənirdi. İndi əslində ən maraqlı yerinə gəldik, mənim ən sevdiyim məqam budur prezentasiyada. Deməli, tip tələbəsiyik hamımız. Bir anlıq təsəvvür edin, siz özünüzü Kamilin yerində təsəvvür edin. Kamil bizim xəyalli personajımızdır. Abituriyentlikdən təzə qutarıb və birinci kurs tip universitetinə girib, gördüyünüz kimi çox xoşbəxtdir. Və Kamilin xəyalları nə olub? Kamilin xəyallarının formasında öz xəyallarınızı deyə bilərsiniz. Universitetə girəndə gözləntiləriniz nə idi? Yəni, məsələn, mənim gözləntim o idi ki, mən eyni vaxtda həm oxuyacam, həm sosial həyat sürəcəm, həm qırmızı diploma gedəcəm. Yəni, super qəhrəman kimi gəlmişdim də universitetdə, yəni. Bu mənim gözləntilərim idi. İndi sizin gözləntiləriniz nə idi? Mənə o çox maraqlıdır. Yəqin indi normaldır. Məncə normaldır. Bəli, məncə normaldır. Okey. Hamımız tələbəy, hamının başına gələ bilir. Super qəhrəman kimi gəlməyə mi qatılırsınız, İlhan xanım? Yəni, kimsə başqa, hansı gözləntiləri, məsələn, kimsə ola bilər ki, xaricə çıxış üçün ümid edir ki, buradan çıxacaq və s. elm araşdırma üçün kimsə, aha, minnoşlar kimi gələn var, Benoyu doktorlar serialı. Doktorlar serialına baxmayıb, bizim universitetə girən insan var mı görəsən, yəni, hamımız məncə baxmışıq. Mən də sizə kimi gəlmişdim. Həm yəni oxuyacam, həm qırmızı diplom alacam, həm hər şeyi öyrənəcəm, hər şeyi biləcəm, həm TGT üzvü olacam, həm hər şeyi eləyə biləcəyimi sanmışdım universitetə girəndə, amma xəyallar həyatlar. Həyatlara keçəcəyik, yəni kimsə qırmızı diplom istəyir, kimsə əməliyyatlara gedəcəyini düşünürdü bütün günü, klinikadan klinikaya gedib həm şeyi öyrənmək, həqiqətən mən də elə gəlmişdim, yəni tələbə, ən seçilən tələbələrdən olmaq istəyənlər var idi. Okey, bu bizim xəyallarımızdır, hamımız yəni çox ülvi xəyallar üçün gəlmişdik. İndi gəlin reallıqdan da aşağı. Reallıqda sizi nə qarşıladı tip universitetində? Məni şəxsən anatomiya qarşıladı. Qapıdan gələn. Anatomiya qarşıladı məni də. Birinci dərsim anatomiyaydı. Danışanda səs əlinizi qaldırın, sonra danışın. Sorry. Amma distan təhsil. Kimisə distan təhsil qarşılayıb. İndiki birinci kurslarda distan təhsil qarşıladı, amma bizə anatomiya qarşıladı canlı-canlı. 33 müəllim heyəti ilə hamısının adını öyrəndik. Yəni, birinci mühazirədə artıq başa düşdüm ki, qırmızı diplomu unudum. İkinci dərsdə başa düşdüm ki, sosial həyatı unudum. Üçüncü dərsdə başa düşdüm ki, oxumağı da deyəsən unutmalı olacam. Dərslər imtihanında əlaçı olmaq üçün çox çətindir. Onlayn təhsil və əsəbi müəllim heyəti, bəli, həqiqətən də qarşıladı. Distan təhsil, Elza xanım, deyəsən bilirəm söhbət kimdən gedib. Tələffüz edə bilmədiyimiz latın terminləri, bəli, bu da baş verib. Latın dilinin qrammatikasını öyrənmək kimi biz nələr çəkdik, deyə bilmərəm. Anatomiya və qışqırıqlar, alqışlayıram, hamımızın başına gələn bir şeydir, yəni. Su butulqasının keçməyidir, qoymayan anatomiya. Anatomiya ən asan dərsində deyən var, əslində haqlıdır, keçdikcə daha pis olur. Və növbəti slayda keçə bilərik Kamilin gözləntilərinə reallığını görmək üçün. Baxsaz, qarşılaşıb sonsuz dərs yükü ilə, albom rəngləmə ilə, anatomiya ilə, bir daha anatomiya ilə. Baxın,
O əməliyyatlar üçün gəlmişdi, əlaçılıq üçün gəlmişdi bizim kimi. Yəni, hamımız bir kamillik bu dəqiqə. Amma həyatlarımız tamamilə başqaca da oldu. Və biz sual verdik ki, bunun üçün nə edə bilərik? Yəni, biz bunu necə dəyişə bilərik? Və bu yerdə də səhnəyə nə gəlir? Hazırındayız. Növbəti slayda keçərək, Leyla, devam edə bilərsin. Deməli, hazırlığımız səhnəyə gəlir. Bu növbəti, birinci webinarımızdır. Növbəti günlərdə digər komitələrin də özünü təqdim edəcəklərini görəcəksiniz. Və sizə 6 komitəyi təqdim edirik. Aslında hazırlığımızın əsas fəaliyyət istiqamətlərini təşkil edir. Deməli, tip təhsili komitəsi, bəlkə də eşitmişsiniz, elmi mübadilə, peşəkar mübadilə, ictimai sağlamlıq, reproduktiv, cinsi və reproduktiv sağlamlıq və hüquqlar üzrə daimi komitə. Yəni, gördüyünüz kimi istiqamətlərimiz, fəaliyyət istiqamətlərimiz çox genişdir. Və Kamil də birinci kursdan daxil olaraq belə bir Azərbaycanla tanış olur. Davam edək. Daha ətraflı təbii ki, webinar, digər günlərdəki webinarlarla iştirak eləsəniz, görəcəksiniz təbii ki. Yəni, bizim hər il təşkil elədiyimiz problem nümunəsində öyrənmə webinarı var. Webinar dedim, daha doğrusu tədbiri var. Problem nümunəsində öyrənmə deməli, tədbirlərində simulant təstəmiz olur və dəvət olunan tələbələr, yəni özləri gələndə və iştirak eləyəndə bu xəstənin diaqnozunu tapmağa çalışırlar. Yəni, belə bir layihəmizdir bu və bu hər il keçirilir bizdə. Ondan savayı təlimlərimiz olur, webinarlarımız olur. Yəni, bunlar haqqında ətraflı onsuz da gələn webinarlarda tanış olacaqsınız deyə çox üstündən keçmirəm. Üstündən keçirəm, daha doğrusu. İctimai sağlamlıq üzrə daimi komitə. Burada da hər il, yəni artıq bizim hər il dediyimiz oyuncaq ayaq klinikasını təşkil edirik biz. Burada da uşaqlar öz oyuncaq ayıları ilə bizim yaratdığımız xəstəxanaya gəlirlər və orada ayıcıqlarını müalicə elətdirirlər və beləliklə həm həkim qorxusundan azad olmuş olurlar, həm də xəstəxananın elə də bir qorxunç bir yer olmadığını dərk edirlər. İctimai sağlamlıq üzrə daimi komitənin başqa digər layihələr də olub. Burada gördüyünüz kimi narkomaniya üzrə həsr olunmuş tədbirlər, autizm maarifləndirmə günü, ümumlaşdırma həftəsi və COVID pandemiyası mövzusunda beynəlxalq webinarlar keçirilib. Nərmin də bu arada bu İctimai sağlamlıq üzrə daimi komitənin rəhbəridir. Bəli, ayın 22-si mən sizlə komitəni təqdim eləyəcəm. Ümid edirəm, çox maraqlı olacaq və çox adam qoşulacaq, çünki mən həyəcanlıyam bu mövzuda. Digər, bəlkə də tip tələbələrin ən çox maraqlandığı komitələr arasında mübadilə proqramları, peşəkar mübadilə üzrə daimi komitə və Kamilin Azərbaycan dilini seçmə səbəblərindən bir dənəsi budur. Elə, biz 15 ilə yaxındır ki, bu proqramın həyata keçirilməsi ilə məşğuluq. Kamil Azərbaycan dəstək olmaqla fərdlərin mənfəətinə deyil, tip təhsilinin gələcəyinə dəstək olduğunu bildirir. Bu nə deməkdir? Təşkil elədiyimiz mübadilə proqramları təşkil edilmiş mübadilə proqramlarından biz hər hansı bir gəlir əldə eləmirik. Yəni, biz bunu könüllü sürətdə eləyirik. Və siz ödədiyiniz məbləğ bura gələn tip tələbəsinin ehtiyaclarını qarşılamaqda bizə kömək eləyir. Sonra ən əsası isə seçimlərinin yalnızca Almanya və Türkiyə ilə məhdudlaşmaması onu çox sevindirir. Beləliklə, o, müxtəlif ölkələrin səhiyyə sistemini tanımaq, həmin ölkələrdə yaşayan və mübadilədə iştirak edən tələbələrlə maraqlı vaxt keçirmək şansı qazanacaq. Dediyimiz kimi, peşəkar mübadilə üzrə daimi komitənin, yəni SCOPI-nin öz təqdimatı da olacaq. O təqdimatda da görəcəksiniz ki, siz əgər mübadilə iştirak eləmirsinizsə də, siz yəni aktiv iştirak eləməklə siz həm də bu peşəkar mübadilənin keçirilməsində iştirak eləyə bilərsiniz. Yəni, təşkilində iştirak eləyə bilərsiniz.
O deməkdir ki, siz bura gələn xarici tələbələrlə vaxt keçirə bilərsiniz, onlara dəstək ola bilərsiniz. Çünki onlar turist kimi gəlirlər və Azərbaycanı tanımırlar. Beləcə də həm də ki, ingilis dilinizi də inkişaf eləyətdirə bilərsiniz. Bu mübadilə proqramlarının sonunda, dediyimiz kimi, Beynəlxalq Federasiya tərəfindən tanındığı üçün belə bir sertifikat da təqdim olunur. Deməli, siz həm Kamil, həm siz üçüncü kursu bitirib dərin bir nəfəs aldıqdan sonra yay tətilini həm faydalı, həm də maraqlı keçirə biləcəksiniz. Deməli, SCOPI dediyi peşəkar mübadilədir, SCORI isə elmi mübadilə üzrə daimi komitədir. Bəs Aydanın kliniyə yox, elmə marağı varsa necə? O zaman Aydan Azərindəsin elmi mübadilə proqramlarından faydalana bilər. Elmi mübadilə proqramına qoşulmaqla o harici professorların rəhbərliyində bir aylıq proyektlərdə çalışma şansı qazana bilər. Beləliklə, o elmi tədqiqatın bazı bacarıqlarına yiyələnməklə yanaşır, həm də digər ölkələrdə bu sistemin necə işlədiyini öyrənəcək. Sonda da, yenə dediyimiz kimi, sertifikatla təltif olunacaq. Belə, əvvəlki təşkil olunan elmi mübadilə proqramlarında bizdən gələn tələbələrdən həm də öz elədikləri işin çap olunmasına nail olanlar da olub. Almanya və Türkiyə kimi ölkələrdə və həmçinin bizə gələn tələbələrdə bizdə öz elmi işlərinin çapına nail olublar. Yəni, beynəlxalq jurnallarda çapına nail olublar, yəni nəşr olunmasına. Davam edirik. Şərtlərimiz nələrdir deyə maraqlansanız, İngilis dil səviyyənizi və bazı tibbi bilikləri yoxlayan imtahandakı ortalamanız və müsahibə nəticəniz, yəni onlar dəyərləndirilir. Və ödənişlə bağlı isə ödəniş ölkədən asılı olaraq 350-650 avro arası dəyişir. Bu ödənişə daxil olur mübadilə keçdiyiniz ölkədə bir aylıq təcrübəniz, gündə bir dəfə yemək və cib xərcliyi və ya cib xərcliyi, yaşayış yeri həmin ölkədə sizinlə məşğul olacaq yerli tələbə və sosial proqram. Hərdən olur ki, sosial proqramı ödənişli ola bilər, o ölkədən ölkəyə yenə dəyişir. Amma əsasən sizinlə məşğul olan tip tələbələri və siz o ölkəyə daxil olanda artıq sizə yad olmayacaq, yəni o təşkil, həmin tələbə təşkilatının üzvləri sizlə maraqlanırlar. O, məncə, mən də iştirakləmişəm 2 il əvvəl Fransada, yəni o həqiqətən yad olduğum və ilk dəfə gəldiyim bir ölkədə səni o həmin yadlıq vəziyyətindən çıxardır. O, həqiqətən, yəni yaxşı bir haldır. Gördüyünüz kimi, mübadilə proqramının pərdə arxası budur. Burada bizim ölkəyə gələn tələbələr, harici tələbələr və onlara maraqlanan contact person deyirik. Yəni, Azərbaycanın tələbələri var, təbii ki. Belə bir maraqlı keçir bizdə mübadilə proqramları. Təbii ki, təəssüflər olsun ki, bu il keçirilə bilmədi. Amma ümidliyik ki, gələn il baş tutacaq bu. Deməli, bizim SCOPI və SCORI-dən əlavə SCORA, yəni cinsi və reproduktiv sağlamlıq üzrə və sağlamlıq və hüquqlar üzrə daimi komitənin və ictimai sağlamlıq üzrə daimi komitənin də mübadilə proqramları, yəni gələcəkdə yəni təşkil olunacaq. Bəli, 2020-ci ildə reproduktiv sağlamlıq üzrə daimi komitənin ilk dəfə aktivləşməsi oldu bizdə. Ona görə də yəni pandemiya vaxtında düşdüyü üçün daha çox onlayn kampaniyalarla yəni fəaliyyət göstərdi. Yerli və beynəlxalq fürsətlərimiz təbii ki də var. Təbii ki yerli fürsətlər olaraq ilk öncə ağlımıza Nayora gəlir. Nayora Azərbaycan Respublikasının Gənclər Təşkilatının Milli Şurasıdır və bütün gənclər təşkilatını özündə birləşdirir. Yerli bir təşkilatdır və imkanları, hər imkanları da faydalana bilirik biz təşkilat olaraq onların imkanlarından. Bizim təcrübə proqramları da olur. Yəni biz hansısa şirkətlərlə əməkdaşlıq da eləyirik və o əməkdaşlığımızın nəticəsində hansısa bir təcrübə proqramları da üzlərimizə yəni təklif eləyə bilirik. Beynəlxalq fürsətlər həqiqətən artıq çoxdur.
baş assembliyalarında elbette ki iştirak edirik, Avropa regional görüşlərində iştirak edirik, digər təlimlərdə, subregional görüşlərdə iştirak edirik. Sonra tərəfdaş, IFMS-nin öz tərəfdaşları var dediyimiz kimi, onlar tərəfindən təqdim olan fürsətlər də var. Ümumdünya Səhiyyə Təşkilatının müxtəlif görüşlərində iştirak edə bilirik. Bir təmsilçimiz var idi, keçmiş üzvümüz Asiman da, deməli, Ümumdünya Səhiyyə Təşkilatının görüşündə iştirak eləmişdi. Həmçinin də mən 2 il əvvəl Ümumdünya Səhiyyə Təşkilatının təşkil elədiyi yəni ilkin səhiyyə xidməti ilə bağlı bir görüşdə təmsil eləmişdim Azərbaycanlı tələbələri. Tip tələbələrini. Ondan sonra Dünya Sağlamlıq Assembliyasında iştirak eləmək şansı var. Dünya Sağlamlıq Assembliyası da Ümumdünya Səhiyyə Təşkilatının təşkil elədiyi bir assembliyadır. Dünya Tibb Təhsili Federasiyasında və Dünya Səhiyyə Assosiasiyasında təcrübə keçmə imkanınız da var. Və dediyim kimi, müxtəlif konferanslarda da təqaüdlü qoşma imkanınız da var. Keçək. Okey, nə tələb olunur? Bu imkanlardan və fürsətlərdən yararlanmaq üçün Aydandan və Kamildən nə tələb olunur? Təşkilatımızda aktiv fəaliyyət göstərərək tibb təhsilini tələbələrin inkişafı üçün mümkün mühit yaratmaq. Onların qazandıqları isə bu fürsətlərlə məhdudlaşmır. Deməli, nə qazana bilərsiniz bizim təşkilatda? Çalışma bacarığı komandada, ünsiyyət bacarığı, liderlik, beynəlxalq komanda ilə iş. Çünki biz daimi harici tələbələrlə kontaktda oluruq. Yəni, bu işimizin bir parçasıdır. Problemlərin həlli, vaxtın səmərli planlanması və analitik düşünmə bacarığı belə bacarıqlara nail olursunuz. Ən əsası da mən deyərdim ki, siz təşkilata qoşulmaqla özünüzü bir növə kəşf edirsiniz. Qoşulan üzvlərdən də görürük ki, yəni, onlar da təşkilata daxil olanda bir müddət fəaliyyət göstərəndə artıq özləri də qəbul edirlər ki, onlar ilk dəfə qoşulandakı adam deyillər, fərqlilər və inkişaf ediblər. Ona görə həqiqətən təşkilata qoşulmanın həqiqətən çox müsbət nəticələri var. Bəli, özünüzü bu şansdan məhrum etməyin. Siz də qoşulun bizə. Bəli, qatılıram bunların hamısına. Bu arada bu dəqiqə bizim sosial media kanallarınızı görürsünüz. Daima üstündə işləməyə çalışırıq, amma bizə qoşulub bizə dəstək olsanız çox sevinərik. Yəni, həqiqətən də son illərdə gördüyümüz, yəni son ildə daha doğrusu gördüyümüz aktivlik kifayət qədər nəzərə çarpandır. Maarifləndirici postlarımızdan da görə bilərsiniz. O, özünü inkişaf etdirməyə gələndə isə öz nümunəmdən deyə bilərəm ki, həqiqətən də mən təşkilata qoşulmamışdan qabaq oturub kiminsə qabağında belə rahat danışmazdım. Özüm bu dəqiqə Oriflame satıcısı kimi hiss edirəm nümunə göstərərkən, amma fakt budur, yəni reallıq budur ki, həqiqətən də az ələmdə sadama çox şey qatır. Yəni, artıq tanımadığım insanlarla danışmağa o qədər problem yaşamıram və özümü ifadə etməkdə də o qədər problem yaşamıram və düşünürəm ki, nitqin səlisliyinə də kifayət qədər önəmli bir qatqısı olub təşkilatın. Bu da həkimlik işində çox önəmlidir. Özünüz bilirsiniz ki, müalicənin 50% danışıqdır, 50% müalicədir. İndi isə suallara keçək. Forumda bəzi suallar... Bəlkə nə isə demədim, prezentasiyada bəlkə nə isə demədim, yəni suallarınızı soruşmaqdan heç vaxt çəkinməyin. İndi söz suallar vaxtına gəldik. Təşəkkürlər, prezentasiyaya görə çox lokanik idi həqiqətən. Mən bəzi sualları almışam artıq. Bəzilərini artıq məncə cavabladıq, bəziləri isə növbəti webinarlarımıza ünvanlanmış suallardır. Ona görə də istəyirsiniz sizə əvvəlcə buradakı suallara baxaq, sonra isə sizin suallarınıza keçək. Deməli, mən açıram, bir dəqiqə. Deməli, Azərəmdə isə sadəcə tip təhsil alan tələbələr üzv ola bilən bu növbəti webinarın sualıdır. Bu növbəti webinar, bir dəqiqə. Deməli, belə bir sual var burada. Dil səviyyəsi intermediate və ya upper intermediate olan birisi mübadilə proqramlarında iştirak edə bilərmi?
size böyle böyle diyeyim. Yani bizim öz deməli imtihanlarımız olur. Bu tibbi biliklərinizi və ingilis dili səviyyənizi yoxlamaq üçündür. Təbii ki siz o burada imtahanı iştirak edən uşaqlarla yarışacaqsınız. Yəni sizə demək istəmə konkret bir cavab demək istəməzdim ki siz iştirak edə bilməzsiniz ya da iştirak edə bilərsiniz. Əgər siz o nəticələrin və yəni o imtahanın nəticələrinin arasında dəyərləndiriləcək və yəni əgər orta və yüksək nəticə yığmısınızsa və buna layiqsinizsə, yəni iştirak edə biləcəksiniz təbii ki. Növbəti sual belədir ki, ən qısa zamanda üzv olmaq istəyirəm, az sonra bu mövzuya aydınlıq gətiriləcək, yəni belə bir fraqman verirəm sizə. Deməli, mübadilə proqramlarına qoşulmaq üçün hansı xüsusiyyətlər lazımdır, neçənci kurs olmalıyıq, hansı dil bacarıqları, nə qədər pul və s. Bunların hamısını ümid edirəm ki, biz cavabladıq. Amma kimdə sizin də qaranlıq nəsə qalıbsa, elə bura yazsın və ya əlini qaldırsın, özü canlı şəkildə sualını ünvanlasın. Çünki bilməmək ayıb deyil, öyrənməmək ayıbdır. Deməli, kimlərsə yazıb ki, xüsusi sualım yoxdur, bəlkə dinləyəndən sonra sualım yaranıb, yenə deyirəm ki, varsa sualınız verin. Belə bir sual gəldi çatda ki, MDS sözünün açılışı nədir? Bu, ingilis dilindən olan adımızın abbreviaturasıdır. İngilis dilində adımız Azerbaijan Medical Doctors and Students, yəni həkimlər və təbib tələbələr ictimai birliyi. MDS də Medical Doctors and Students deməkdir. Yəni, razılaşaq ki, ad kifayət qədər qəşəng səslənir. Və bu forumdan gələn suallarımız kifayət qədər yəni, az idi. Yəni, çünki bəzilərini də aydınlaşdırılığımıza görə. Belə bir sual gəlir ki, fakültə fərqinin bir istisnası varmı? Yəni ki, mübadilə proqramı var üçün. Əslində, fakültə, məsəl üçün, ictimai sağlamlıq üzrə olan uşaqlar da iştirak edib bizdə, yəni, hətta əczaçılıq fakültəsindən uşaqlar da iştirak edə bilər bizim təcrübə proqramlarında. Yəni, yox, fərqi yoxdur əslində. Amma daha çox bizi yəni, müalicə profilaktika fakültəsindən tələbələr tərcih edir, amma yenə də fakültə fərqi yoxdur. Yəni, bütün universitetində oxuyan tələbələr üçün keçərlidir. Və belə bir əlavə edeyim ki, saytlarda da gördüyünüz kimi, mübadilə proqramları tək peşəkar və elmi mübadilə ilə yekun məhdudlaşmır sadəcə. Yəni, ictimai sağlamlıqla da bağlı var və reproduktiv sağlamlıqla da bağlı var. Düzdür, onlar haqqında daha ətraflı növbəti webinar orada məlumat verəcəyik. Amma təəssüf ki, hələ ki, olar aktiv deyil. Bunun da səbəbi birdir, pandemiya. Yəni, mən şəxsən bu üzərində işləmək istəyirdim ki, bizim uşaqlarımız, yəni ictimai səhiyyə fakültəsinin uşaqları gedib xaricdə təcrübə görsün və onların uşaqları bizə gəlib bizdə təcrübə yığa bilsinlər. Lakin pandemiyaya görə yeni müqavilələr bağlamağın, yəni bu mövzuda, bu çox kolosal işdir. Yəni, bunu etmək qaldı, amma bu dəqiqə birinci kursda oxuyan ictimai səhiyyə fakültəsi uşaqlarına deyə bilərəm ki, siz qurtarana kimi çox güman bu imkan sizin üçün açılacaq. Yəni, bəlkə 3 ilə, bəlkə 4 ilə. Amma yəni, nə qədər ən geci bu müddətdə biz çalışacağıq ki və bizdən sonra gələn yoldaşlar, bu da sizlər olmuş olursunuz, bunu aktivləşdirməyə çalışa bilərik ki, imkanlarımız daha da genişlənsin. Mübadilə proqramına qoşulmaq üçün tibb tələbəsi olmaq mütləqdir mi? Mübadilə proqramımız nədən ibarətdir? Bizim göndərdiyimiz tibb tələbəsi xaricdə hansı bir xəstəxananın kliniyində ya da kafedrasında yəni bir ay müddətində çalışır. Yəni bu səyahət mübadiləsi deyil. Yəni buradakı çalışan tibb tələbəsi yəni mütləq tibbdə oxumalıdır. Yəni tibb sahəsində olmalıdır. Buna görə də tibb tələbələrinin qoşulmağı təbii ki mütləqdir. Növbəti sual belədir. 6-cı kursu bitirən tələbələr AZNMDS mübadilə proqramı ilə xaricə gedə bilərlərmi? Bəli, 6-cı kursu sizin məzun olduğunuz vaxtdan 6 ay müddətində siz gedə bilərsiniz bu mübadilə proqramının vasitəsilə. Yəni şərtlər bunlardır. Məzun olandan 6 ay müddətində siz iştirak edə bilərsiniz mübadilə proqramında. Və növbəti sual, bu prosesin bizim diplomumuza nəsə bir fərqliyi və üstünlüyü olacaqmı? Yəqin ki, mübadilə proqramlarından söhbət gedir, zəhmət olmasa dəqiqləşdirə biliriz. Yəni, bütün AZNMDS-in mi üstünlüyü, yoxsa mübadilə proqramlarının mi üstünlüyü? Mən gözləyirəm. Bütün AZNMDS.
Belə deyək, diplomunuzda yox, çünki biz universitet qurumu deyilik, biz tamamilə sərbəst bir qurumuq, lakin sizin gələcək həyatınızdakı iş karyeranızda bunun bir mənalı şəkildə xeyri var. Çünki əgər siz əsasda xaricə getmək istəyirsinizsə, məsələn, araşdırmaçı olmaq istəyirsinizsə, Ümumdünya Səhiyyə Təşkilatı kimi yerlərdə işləmək istəyirsinizsə və ya Almaniyada klinisist kimi işləmək istəyirsinizsə, CV-nizdə qeyd etdiyiniz istənilən tədbir, layihə, mübadilə proqramı, bunlar hamısı sizə plus olacaq. Niyə? Çünki görünəcək ki, siz işinizi bilirsiniz. Yəni, siz tələbəlik vaxtı dərs ev yaşamamışsınız. Siz həqiqətən bir iş görmüşsünüz. Hansısa bir icmanın daha yaxşı olması üçün bir iş görmüşsünüz və mən deyərdim ki, xaricdə bu çox dəyərləndirilir. Nəinki xaricdə, elə bizim özümüzdə də, çünki fikir verirsinizsə, artıq səhiyyədə reformalar başlayır və bu reformalardan qırağda qalmamaq üçün biz nələrəsə qadir olmalıyıq. Başqa sual olan? Biz aslında vaxtını mı kurtardık yoxsa da daha Hətta vaxtımızı daha mı? yaxşı tutardıq mən deyərdim. Yəni, Yani hələ də suallarınız varsa hələ də vaxtımız var cavablandıra bilərik. mübadilə proqramı ilə araşdırma üzrə gedənlərə və həkim kimi işləyənlərə ayrı imtahan götürülür. Yəni, harda ayrı imtahan? Xaricdə mi, yoxsa Başa deyil? düştüm sualı. Aslında bəli, eyni imtahandır. Eyni imtahan götürülür. Yine fərqi yoxdur. Əsasən dediğim kimi baza tibbi bilikləriniz və ingilis dili səviyyəniz yox olunacaq bu qədər. Başqa sual olan? Facebook Live'da sual varsa bu arada oradan da ünvanlaya bilərsiniz. Eğer kimse oranı izleyirsə uşaqlardan. Neçənci kursdan qoşula bilərik? Yəqin ki, nəyə? Mübadilə proqramlarına yoxsa AzərMDS-in özünə? Yəni, sual yenə də iki tərəfə anlaşıla bilər. Başa düşdüm yəni sualı. Hər ikisini. Yəni təbii ki preklinik təcrübə proqramı da təşkil olunur, amma əsasən 3-cü kursdan sonra getməyiniz daha idealdır. Çünki klinik fənləri artıq keçiş edirsiniz, ona görə sizin orada təcrübə keçməyiniz daha sizə fayda verəcək. AzərMDS-ə gəldiyidə isə mən bir dənə cümlə deyə bilərəm. Nə qədər tez qoşulsanız o qədər yaxşıdır. Çünki sizin qoşulmağınızdan təşkilatın işi və ətrafınıza verdiyiniz xeyir asılıdır. Yəni, bunlar bir-birinə əlaqəlidir. Məsələn, mən çox gec qoşulmuşam 4-cü kursda, daha sonra 5-ci kursda və mən indi 6-cı kursam. Mənim cəmi 6 ayım qalıb və əslində mən buna görə çox üzgünəm. Çünki potensialım indi edə biləcəyim işdən daha böyükdür və mən bunu realize edə bilmədim. Niyə? Çünki ilk 4 ildə mənim AzərMDS-dən xəbərim yox idi. Ona görə sizə məsləhət görə bilərəm ki, nə qədər tez qoşulsanız o qədər yaxşıdır. Dediğim kimi siz özünüzü keşf edirsiniz, öz bacarıqlarınızı təkmilləşdirirsiniz ümumiyyətlə və daha da başqa bacarıqlar əldə edirsiniz. Kommunikasiya bacarığı, liderlik bacarığı, ictimai vəkillik, advokasi deyirlər. Belə bacarıqlar yəni və tam bir həkim kimi formalaşırsınız. Bir də ki, bizim ən bəlkə də bizi tanıyanlar bilərlər. Biz ingilis dilinin həqiqətən tələbələrin ingilis dilini öyrənməsində biz çox israr edirik. Yəni yəni biz necə deyirlər ona ingilis dilini öyrənmək üçün sizi məcbur edirik daha doğrusu. Bizim təşkilata qoşulan hər kəs mütləq nəsə bir şeylər öyrənməli olur. Yəni səviyyəsini artırmalı olur. Biz daha çox ona ilə tanınırıq, sizi konfor zonanızdan çıxartmaqla məşğul olacağıq. Yəni bizə əgər qoşulsanız, inkişaf elətinizi mütləq görəcəksiniz. Ona görə yəni əbəs yerə deyil ki, bütün dünyadan belə bir tip tələbəcə təşkilatı var. Yəni və davam eləyir neçə illərdir, 51-ci illərdir və bu federasiyanın içində daimi olaraq təşkilatlar artır və üzv olurlar. Çünki görürlər həqiqətən faydası var. Və Azərbaycanda da belə bizim tip tələbələrinin vahid birləşdiyi bir təşkilat olması, yəni həqiqətən önəmlidir. Biz istədiyimiz yerdəmiyik, hələ ki deyilik, bizim hələ də böyüməyimiz lazımdır. Buna görə də üzvlərin qoşulması və aktiv üzvlərin çox olması lazımdır.
Duqya əlini qaldırır, sözü Duqya'ya verirəm. Bu arada Duqya bizim tip təhsili üzrə komitəmizin rəhbəridir və bir neçə gün sonra oyla da qarşılaşacaqsınız. Salam herkəsə, herkəsi salamlayıram. Leylanın da sözünə qüvvət bəzi şeylərə əlavə etmək istəyərdim ki, bizdə məsələn Nərminin də dediyi kimi dərs ev və yaxud da ev dərsi, yəni bu yöndə keçdiyi üçün həyatımız, bir çox tip tələbələrin həyatı, adətən bu bir müddətdən sonra inanın mənə monotonluğa gətirir və insan nəsə yeni fərqli bir şey axtarır. Və AzərMDS məsəl üçün həm də nə cəhətdən sizi inkişaf elətdirəcək? Adi, məsələ, digər ölkələrə baxanda, yəni digər ölkələrin NMO-larına, NMO bu arada National Member Organization-dır, bilməyənlər üçün deyim. Məsələn, bizim NMO-nun adı AzərMDS-dir, Türklərinki Türk MSK var, hansı ki bir neçə gün əvvəl bizim əgər baxmışdırsa, akreditasiya barədə webinarımız olmuşdu. Yəni, onu demək istəyirəm ki, başqa, məsələn, NMO-larda tələbələr policy, bəyanatlar hazırlayırlar, hüquqi sənədlərin hazırlanmasında yaxından iştirak edirlər. Yəni, tiplə əslində hüquq paralel şəkildə bir növ tələbələrdə inkişaf edir və bu da həddən artıq lazımlı olacaq bizə gələcəkdə. Adi motivasiya məktubundan tutmuş CV-yə qədər biz bəzən ərinirik, məsələn, bizim ən böyük problemlərimizdən biri nədir? Məsələn, ya formanı doldurmağa çəkinirik, ya nəsə CV yaxşı yazmağa biraz yetəri qədər skill-lərimiz olmur və yaxud da motivasiya məktubu həmçinin. Yəni, özümüzü geri plana çəkirik ki, bu tip deyilsə mənə nəyə lazımdır? Mən cərrah olacağam, mənə başqa heç nə maraqlandırmır, amma yox, yəni, həqiqətən də mən yəni deyərdim ki, bacardığınız qədər hər yerə, yəni curiosity deyirlər də ingilislər, yəni burnunuzu hər yerə belə loro dildə deyim, salın, çünki çox önəmlidir bu bacarıqları qazanmaq. AzərMDS də bunu sizə qazandırmağa kömək edəcək. Yəni istənilən bir şeyə fikrinizi bildirə bilirsiniz və bunu rəsmi şəkildə etməyi öyrənirsiniz. Yəni, hər şey maraqdan asılıdır və akreditasiya webinarımıza əgər baxan olduysa ki, mən yəni, ümid edirəm baxdınız və yaxın günlərdə YouTube-a da yerləşdiriləcək. Orada, məsələn, adi Türk, yəni namizədi, Türkün, Türklərin, belə deyim, nomesi, yəni, məsələn, mən, bizdə mənəm nome, yəni, tip təhsil üzrə daimi komitə rəhbəri. Türklərdə isə, məsəl üçün, həmin o Sılanı dəvət eləmişdik. Biz Sılanın dediyi kimi, hətta bir tip tələbəsinin rəyi belə çox önəmli olur və bir tip tələbəsinin rəyinə görə akreditasiya olunmayan universitetlər var. Yəni, siz özünüzün qərar verici orqan kimi nə qədər müstəsna rol oynadığını dərk edirsinizmi? Yəni, bu çox önəmli bir şeydir və məncə bunu dərk etsə, nəyisə, nələrisə dəyişə biləcəyik. Çünki həmişə narazı oluruq, amma bunu dəyişmək üçün nəsə eləmirik adətən. Özümüzü geri planda tuturuq və sehirli bir qüvvənin gəlib həyatımızı dəyişəcəyini gözləyirik. Amma unutmayın ki, yəni, tibb universitetinin əsas, belə deyim, cornerstone-ları, yəni əsas memarları, daşları, nəhəng sütunları sizlərsiniz və siz dəyişsəz dəyişəcək universitet. Yəni, siz də bu dəyişimin bir parçası, bəlkə də bir inisiativ qüvvəsi olacaqsınız. Demək istədiklərim bu qədərdir. Yəni, qoşulun uşaqlar, çox şey qazanasınız. İtirməyəsiniz ki, qazanasınız. Xarici tələbələrlə iki dənə sual gəldi desən. Ay, yox, burada rəy bildirirlər ki, xarici tələbələrlə əlaqə qurub, xarici dil imkanlarımızı artırmaq üçün mübadilə proqramlarında iştirak etməliyik, yoxsa üzv olmaq kifayətdir, yoxsa. Qeyd deyilmiş, sualıymış, üzr istəyirəm. Mübadilə proqramlarında iştirak edərək dil imkanlarımızı inkişaf elətdirə bilərik xarici tələbələrdə, yoxsa bunun üçün sadəcə üzv olmaq kifayətdir? Dediyimiz kimi, siz üzv olacaqsınız, aktiv üzv olacaqsınız və və bizə gələn tip tələbələri ilə bir yerdə, yəni siz contact person olaraq bizə gələn tip tələbələrində xarici tələbələrlə siz contact əlaqə saxlayacaqsınız. Beləcə də siz öyrənmiş olacaqsınız. Bunun əlavədə dediyimiz kimi idarə heyətinin üzvləri rəsmi olaraq xarici tərəfdaşları ilə, yəni xarici tələbələrlə daimi kontaktdadırlar. Yəni onlarla ona görə idarə heyətinə daxil olan uşaqlar, yəni bütün tələbələr, yəni ingilis dil səviyyəsi yüksək olmalıdır ki, onlarla əlaqə saxlaya bilək. Yəni siz adicə üzv olmaqla da, yəni bizdə AzərMDS-də inkişaf elətdirə bilərsiniz dil səviyyənizi. Onun üçün mübadilə proqramına getmək şərt deyil. Bəli, tamamilə qatılıram buna. Yəni, inkişaf dil biliklərini və əlaqə qurmaq üçün şərt deyil ki, mübadilə proqramına girəsiniz. Mən, məsələn, mübadilə proqramında olmamışam, amma bu bir il yarım ərzində o qədər xarici ilə münsiyyət qurdum, əməkdaşlıq elədim ki, ən sayın edilmişəm. Və mənim ən, necə deyim,
ürəyim sızıldayan sual gəlib burada. Aktiv üzvlərin gördüyü işlər nədən ibarət olur təşkilatda və dərslərimizə mane olma ihtimalı varmı? Cevap veriləcəyi məncə. Üzlük 101'de cevap veriləcək. Bəli, əvvəla aktiv üzvlərin gördüyü işlər hər komitədə özləri danışacaq. Komitə rəhbərləri, yəni sizə hansı komitə maraqlıdırsa, bu prezentasiyada gördünüz ki, kim nəyinə məşğul oldu təqribən. Hansı maraqlıdırsa ona qoşula bilərsiniz. Bu arada qeydiyyatdan keçmək üçün hələ də gec deyil. Son günə qədər, son webinara kimi vaxtı keçməmiş istənilən webinara keçə bilərsiniz və qoşula bilərsiniz. Dərslərə mane olma ihtimalı isə bu sırf fərdi məsələdir. Məsələn, elə uşaqlar var ki, eyni vaxtda həm dərsə gedir, həm klinikaya gedir, həm də bu işlə məşğul olur. Yəni, aramızda elə uşaqlar da var. Yəni, məsələn, bu günlərdə durmadan koronaviruslu xəstələrlə işləyən içimizdə aktiv üzvlərimiz var, hansılar ki, həm də təşkilatın içində işləyirlər. Klinikalarda yardım edən uşaqlar var, eyni vaxtda imtihan verən uşaqlar var. Hətta, məsələn, mən özüm Sumqayıtda yaşayıram, yola itirdiyim vaxtı belə nəzərə alaraq mən kifayət qədər aktivliyi saxlaya bilirəm. Yəni, bu sırf fərdi məsələdir. Sizin time management bacarığınızdan asılıdır və sizin həvəsinizdən asılıdır. Siz nə qədər hazırsınız özünüzü nəyəsə həsr etməyə, yəni bundan asılıdır. Amma overall, yəni sırf özümdən baxsam, deyə bilərəm ki, mane olmur, hətta faydası var. Bura gələndən sonra time managementdə elə bir ustalığa çatmışam ki, yəni, çox qısa müddət ərzində eyni vaxtda bir neçə iş görə bilirəm. Yəni, məsələn, bu qabiliyyət məndə ilk üç kursda çox az idi. Demək olar ki, yox idi, heç nə çatdırmıyordum. Amma hazırlamda bunu qazana bildim, məsələn. Əslində, hərdən bizə təzə qoşulan üzvlər heç özləri də həbərdar olmur ki, belə bir bacarıqları var. Yəni, onlar ancaq biz onları məcbur edəndə ya da özləri məcbur olanda fərqinə varırlar ki, doğrudan da belə bir bacarığım var imiş. Hətta mən özüm də super güclü biriymişəm. Yəni, idarə heyətində qoşulan hər kəs mütləq talablı və bu vaxt idarə etməsini də bacaran biriləri olur. Yəni, ona görə ümid edirik ki, yəni, indiyə kimi aktivliyimizi də yəni, fikir vermişsiniz aktivliyimizdə. Yəni, bunlar idarə heyətindəki üzvlərin fəaliyyəti olmadan olmazdır. Amma dediğim kimi üzv olaraq qoşulub, yəni aktiv üzv olaraq qoşulub təşkilatın fəaliyyətlərində yəni siz kömək edə bilərsiniz. Və burada biz bir-birimizə dəstək oluruq, bir-birimizdən öyrənirik. Azərbaycanda belə bir şey, belə bir təşkilat daha başqa yoxdur, mən deyərdim ki, bütün tibb universitetlərindən tələbələrə birləşdirsin və birliyədə bir addım atmaqdan danışıram. Yəni, yəni bizim bir birliyimiz var. Yəni bu birlikdə də bütün tip tələbələri aslında iştirak eləməlidir. Amma indi o sizdən, özünüzdən aslında siz istəyirsiniz. Aktiv olasınız ya biraz daha pasiv olasınız. Amma aktivlik həqiqətən bizdə çox dəyərləndirilir. Bir sual vermək olar. Elimi qaldırdım, görmədiniz iki dəfə ona görə. Buyurun, başlayın. Buyurun. Xaricə getməklə bağlı sualım olacaqdır. Birincisi, universitetdən hər hansısa sənəd tələb olunur xaricə getmək üçün. İkincisi, ölkələr siyasi veriləcək, yoxsa siz bayaq qeyd elədiniz Fransaya deyəsən demişdiniz. Yəni, başqa hansı ölkələr var, onları desəydiniz çox sevinərdim. Deməli, bizim üzvü açıq, ümumiyyətlə, mübadilə proqramlarına qeydiyyat açıq elan olunub və bəlkə də fikir vermişsiniz, paylaşımlarımızı izləyin. Anket, o həmin anketdə daxil olanda orada bir anket qeyd olunub. Həmin anketdə daxil olanda oradakı ülkələr, kontrakt, yəni müqavilə imzalanmış ölkələri görə biləcəksiniz. Hamısının adını bir-bir çəkmək istəmirəm, yəni anketdə də görə biləcəksiniz. Universitetdən hansı dokument tələb oluna bilər? Sizin oxuduğunuza dair arayış tələb oluna bilər. O da vizə almaq üçün lazım ola bilər. Yəni, Avropa ölkələrinə gedirsinizsə. Ondan əlavə də bir şey lazım deyil. Çox sağ olun cavab üçün. Üzvlüklə bağlı suallar digər webinara aiddir. Bəli, bəli. Və o, yəni, 30 dəqiqədən sonra təqribən başlamalıdır. Sadəcə, biz bu dəqiqə tez qutardıq deyənə, arada bir 30 dəqiqəlik fasilə yaranacaq. Mən belə başa düşürəm ki, bu fasilə ərzində, yəni gedib, yəni əgər kimsə təkrar qoşulacaqsa, gedib istirahət edə bilər, çay içə bilər, hətta çayını özü ilə gətirə bilər.
Bizdə problem yoxdur. Suallar verən var mı? Səhv eləmirəmsə yox, səhv eləmirəmsə boşluqdur. Təməl fənlərdən verdiyimiz imtahanda keçid balı adətən nə olur? Bu sual, yəni adətən necə deyim, sizdən asılıdır. Necə yazmağınızdan asılıdır. Əgər hamı yaxşı yazsa, bal yuxarı olur. Hamı pis yazsa, bal aşağı olur. Ona görə buna konkret bir sayı demək olmaz. Amma suallar çox sadədir, deyə bilərəm ki. Sabah da mən səhv eləmirəmsə mübadilə komitələri. Müşəkər mübadilə, bəli, mübadilə komitələrinin 101 webinarları olacaq. Yəni onu da qaçırmayın. Daha ətraflı məlumat almaq istəyirsinizsə, onları da izləyin. Faydalı olacaq. Təməl fənlər hansılar nəzərdə tutulur? Təməl fənlər aslında yəni mən özüm də belə şey kimi deyil də təşkilat üzvü deyil də bir mübadilə proqramında iştirak etmiş biri olaraq deyə bilərəm. Suallar yəni çox ibtidai mi olur deyim ki, yəni belə siz qarışıq suallar soruşmurlar. Soruşulmur daha doğrusu. Təməl yəni o hansısa bir fənnə aid olmur. Yəni müxtəlif fənlərdən ola bilər. Kimya ola bilər, nə bilim, biologiya. Təməl fənlər dedikdə isə o fiziologiya, bu fənlər nəzərdə tutulur deməli. Daha ətraflı sabahki webinarlardan soruşa bilərsiniz. Yəni o webinar mübadilə proqramları və imtahanları haqqında. Test başlısı ilə hər iki imtahan olur. Hansı iki imtahandan söhbət gedir? Yəni, müsahibə və test imtahanı, yoxsa necə? Bu sualı ingilis dili və baza fənlər. İngilis dili və baza fənlərə aid olan imtahanların hər ikisi testlə olur. Sualı var. Bəli, bəli. Testlə olur. Test imtahanları. Əgər başqa heç kimin sualı yoxdursa, məncə biz sualımızdan təzədən görüşürük. Bu rejimdən necə çıxım? Dəqiq saat demək 20:30-dan sonra burada oluruq da üzrlük üçün. 20:30. Bir dəqiqə üzümcü sayın sual var. Sual var. İmtahanda iştirak etmək üçün ATU-da oxumaq lazımdır, yoxsa Türkiyədə tibb fakültəsində oxuyan biri də imtahanda iştirak edə bilər? Bu imtahanda iştirak etmək istəyənlər ancaq Azərbaycanda hansısa bir tibb universitetində oxumalıdır. Yəni, bu da daxildir Naxçıvan Tibb Universiteti, Heçin adına Tibb Universiteti və Azərbaycan Dövlət Tibb Universiteti. Bəli, bəli. Bu arada, Türkiyəli tələbələr öz ölkələrində, yəni oxuduqları ölkədəki Türk MİSİK-in təşkil etdiyi mübadilə proqramlarına qoşula bilərlər. Hətta o proqramdan Azərbaycana belə gələ bilərlər. Yəni. Məncə, yəni, bu son sualıydı. Yoxsa daha bir sual varsa, biz onu götürə bilərik. Məncə bu qədər idi. Yekunlaşdıraq və zəhmət deyilsə, burada olan var, yəni növbəti webinara qoşulacaq uşaqlar varsa, 5 dəqiqə tez qoşulmağa çalışın ki, punktuallığımızı qoruyaq, saxlayaq, gec qalmayaq. Sizə təşəkkürlər ki, qoşuldunuz, axıra qədər qaldınız. Təqribən 29 dəqiqəyə görüşərik. Şeyi live'ı dayandırdım. Mahnı koşursan Ermen yoksa. Ben koşum.
Tamam. Bir daha eğer kimse evimiz bayağı da dediğim kimi üzgünlük hakkında olacak. Çok suallar gəlir. Həqiqətən bu barədə həm Instagramda, həm Facebookda, həm şəxsimizə. Dayanıqsız internet problemi yaşayıram, ona görə çox uzatmadan sözü verirəm Nigara. Nigar bizim ən gənc idarə heyətindəki nümayəndəmizdir. Üzvlər üzrə, üzvlərlə iş üzrə üzv istəyirəm. İTC prezidentdir və işin öhdəsindən məncə kifayət qədər yaxşı gəlir, əgər biz hamımız burada toplaşa bilmişiksə. Və ümid edirəm ki, indiki webinarımızda çox məlumatlanacaqsınız. Nigar, sözü sənə verirəm. Xoş izləmələr. Təşəkkürlər. Dediği kimi, mən yeni AzərMDS-də üzvlərlə iş üzrə vitse-prezident vəzifəsindəyəm. Bugün sizə üzvlük haqqında məlumat verməyə çalışacağım. Zəhmət olmasa, hələ ki mikrofonlarınızı bağlayın və suallar yarandıqca chat bölümünə qeyd edə bilərsiniz. Sonda suallarınızı cavablandırmağa çalışacağım. Mən ekran paylaşımı edeyim. Bugün sizə üzvlük haqqında məlumat verməyə çalışacağım. Yəni, necə üzv ola bilərsiniz bizə? Aktiv üzvlük, pasiv üzvlük nədir? Elə anketin üzərində izah eləməyə çalışacağım. Çünki ən çox elə anketdən suallar gəlirdi. Belə qərara gəldim ki, anketin üzərində izah edeyim. Və anketi doldurmaq özü vaxt aldığı üçün mən elə formun bu şəkildə üstündə izah eləməyə çalışacağım. Demək, siz... AzərMDS-ə üzv olmaq üçün bizdə hər ay AzərMDS-də üzvlük həftəsi açılır, həftədə bir dəfə. Adından da məlum olduğu kimi üzvlük həftəsi 7 gün davam edir. Siz bu məlumatı bizi sosial şəbəkələrdə izləyərək, AzərMDS-in bütün sosial şəbəkələrində paylaşılır hər üzvlük həftəsi açıldıqca və orada link qeyd olunur. Həmin linkdə siz bu AzərMDS üzvlük anketinə keçid eləyə bilərsiniz. Elə keçid alaq link AzərMDS üzvlük anketinə. İlk öncə sizi belə bir səhifə qarşılayacaq. AzərMDS-i daha yaxşı faydalanmaq üçün bu anketdə qarşınıza çoxlu prezentasiyalar çıxacaq. Sizə onlarla tanış olmağı tövsiyə edirik ki, AzərMDS üzvlük anketini dolduranda sizə daha rahat olsun. AzərMDS üzvlük anketində birinci doldurmalı olduğunuz hissə elektron poçt ünvanınızdır. Bu elektron poçt ünvanınız daimi istifadə elədiyiniz ünvan olsa, bizim sizə çatmağımız və sizə mail yollamağımız daha asan olar. Və sizdən xahiş olunur, ən çox yanlış elinən hissə bu hissədir. Yəni, elektron poçt ünvanınızı zəhmət olmasa, qeydiyyatdan keçərkən düzgün doldurun. Və belə bir bildiriş hissəsi var növbəti hissədə. Yəni, burada nədən bəhs olunur? Bu anketi doldurmaqla siz öz şəxsi məlumatlarınızı, yəni nə nəzərdə tutulur? Ad, soyad, telefon nömrəsi və s. bu kimi məlumatları AzərMDS idarə heyətinə təqdim eləmiş olursunuz. Və əmin ola bilərsiniz ki, bu şəxsi məlumatlarınız AzərMDS idarə heyəti tərəfindən heç bir şəxslə paylaşılmayacaq, yəni heç bir halda üçüncü şəxslərə ötürülməyəcək və bu saxlanılan bu məlumatlar AzərMDS daxilindəki fəaliyyətiniz sonlanan kimi dərhal tərəfimizdən silinəcək. Bu nə deməkdir? Yəni, məsələn, artıq üzv olmasanız, bu məlumatlar artıq avtomatik halda tərəfimizdən ləğv edilir. Daha sonra şəxsi məlumatlarınızın AzərMDS tərəfindən saxlanmamasına icazə verməyiniz barədə belə bir sorğu görəcəksiniz. Əgər xeyr hissəsini seçsəniz, yəni istəməsəniz ki, bizim bu anketdə sizin şəxsi məlumatlarınız idarə heyətinin tərəfindən görülsün, elə anket burada da yekunlaşacaq. Əgər bəli hissəsini seçsəniz və anketə davam edəcəksiniz,
Digər bölüm ümumi məlumatlar hissəsidir. Düşünün ki, siz artıq bəli bölümünü seçmişsiniz və digər hissə ümumi məlumatlardır. Burada ad soyadınızı, cinsinizi, WhatsApp nömrəsini qeyd edirsiniz. WhatsApp nömrəsi, yəni nə üçün WhatsApp nömrəsi yazmışıq? Bizim sizə daha rahat bir şəkildə əlaqə saxlamağımız üçün. Deyək ki, sizin iki nömrəniz var, birində WhatsApp yoxdur, digərində var. Siz bura WhatsApp olan nömrənizi qeyd edəsəniz, biz sizə daha yaxşı əlaqə saxlaya biləcəyik. Digər hissə universitetə daxil olduğunuz il fakültə və təhsil aldığınız tibb universiteti. Qeyd eləyək ki, burada təkcə tibb universiteti tələbələri deyil, digər universitetin, yəni tibblə əlaqəsi olan digər bütün universitetin tələbələri iştirak edə bilər. Və onun üçün də burada digər bölümü var, bunu işarə eləyə bilərsiniz, seçə bilərsiniz. Digər hissə dil bilikləri hissəsidir. Bizim anketdə Azərbaycan və İngilis dilləri burada qeyd edilib və hansı səviyyədə bildiyinizi burada işarələyə bilərsiniz. Qeyd edək ki, onu nəzərinizə çatdırım ki, əgər telefonla qeydiyyatdan keçirsinizsə, burada B2 səviyyəsinə qədər görünür və səhifəni çevirib ana dili hissəsini görə bilərsiniz. Və əgər bundan başqa dil bilikləriniz varsa, bu hissədə başqa dil bilikləri hissəsinin hansı səviyyədə bildiyinizi də qeyd edə bilərsiniz. Digər bölüm proqram təminatıdır. Deyək ki, siz Microsoft, Windows, Office, Photoshop, Canva kimi proqram təminatı bacarıqlarınız var. Burada qeyd edə bilərsiniz və hansı səviyyədə olduğunu işarə edə bilərsiniz. Bundan başqa, əgər başqa proqram təminatı bacarığınız varsa, deyək ki, prezentasiya hazırlaya bilirsiniz, qrafik dizayn, video redaktəsi və s. Burada qeyd edə bilərsiniz. Bu, sizin həm də gələcəkdə hər hansısa bir komitə daxilində aktiv üzv kimi qeydiyyatdan keçmişsiniz deyək, o zaman istifadə olunacaq. Buna görə bu bölüm var həmçinin. Daha sonra növbəti isə iştirak elədiyiniz tədbirlər bölümüdür. Hər hansı bir layihədə, təlimdə iştirak eləmişsinizsə, seminarda, konqresdə onu qeyd eləməyini sizdən xahiş olunur. Və üzv olduğunuz başqa təşkilatlar sizdən xahiş olunur bu iki bölümü. Ən çox tələbələr bəlli yazıb keçir və biz hansı olduğunu bilmirik. Məsələn, deyək ki, hansı təşkilata üzv olmuşsunuzsa, zəhmət olmasa həmin hissədə həmin təşkilatın adını qeyd eləyəsiniz. Səsim gəlir də, düzdür? Bəli, bəli, hər şey yaxşıdır. Davam edin. Üzvlük növünün seçilməsi, digər bölümümüzün üzvlük növünün seçilməsidir. Qeyd edeyim ki, Azərimdesin tərkibində fəallıq dərəcəsinə görə iki üzvlük forması var. Aktiv üzvlük və passiv üzvlük. Və sizdən aşağıda məlumatlar bölümü verilir. Bu hissədə aktiv üzvlük və passiv üzvlük haqqında kiçik məlumat toplaya biləcəyiniz hissədir. Və eyni zamanda prezentasiyalardan da məlumat əldə edə bilərsiniz. Keçək aktiv üzvlüyə. Deyək ki, siz aktiv üzv olmaq istəyirsiniz. Bu zaman seçdiyimiz komitədə aktiv fəaliyyət göstərib, tədbirlər təşkil eləyə bilərsiniz. Əgər ideyalarınız varsa, təşkilat daxilində komanda ilə reallaşdıra bilərsiniz. Cəmiyyətin maariflənməsində, tibbi maariflənməsində iştirak eləyə bilərsiniz və eyni zamanda bütün digər üzvlər kimi Azərimdes tərəfindən təqdim olunan bütün imkanlardan yararlana bilərsiniz. Və belə bir qeyd deyim, uzun müddət, deyək ki, siz aktiv üzv kimi qeydiyyatdan keçmişsiniz və uzun müddət passiv qalmışsınız və bu zaman sizin statusunuz aktivdən passivə dəyişdirilə bilər idarə heyəti tərəfindən. Daha sonra passiv üzvlük. Passiv üzvlük kimi siz Azərimdes tərəfindən keçirilən tədbirlərdə və təklif olunan imkanlardan xəbərdar tuta bilərsiniz, iştirak edə bilərsiniz. Əlbəttə ki, üzv olandan sonra bu müddət bir aydır, yəni ən azı bir ay sonra gələn üzvlük həftəsi açılanda siz müraciət edib passivdən aktiv üzvə keçə bilərsiniz. Və bu necə olur? Siz bunun üçün VPM emailinə mesaj göndərə bilərsiniz. İstədiyiniz, fəaliyyət göstərmək istədiyiniz daimi komitəni qeyd edirsiniz və bu zaman sizdən motivasiya məktubu tələb olunacaq. Motivasiya məktubunun limiti 100 sözdür. Həmin emailə seçdiyiniz komitəni və motivasiya məktubunu göndərməklə idarə heyəti tərəfindən passiv üzvdən aktiv üzvlüyə keçid eləyə bilərsiniz. Və belə bir prezentasiya qarşınıza çıxacaq. Prezentasiyaya baxaq.
Belə bir prezentasiya qarşınıza çıxacaq. Bu prezentasiyanı da oxuyub məlumatlana bilərsiniz. Burada daimi komitələrin adları və komitələrin, məsələn, peşəkar və elmi mübadilə, tibb təhsili, ictimai sağlamlıq, cinsi və reproduktiv sağlamlıq və hüquqlar, beynəlxalq təmsilçilik, bu haqda məlumat təhsil edə bilərsiniz. Bizim əsas bugünkü mövzumuz üzvlüklə bağlı olduğu üçün mən istəyirəm bu hissədə qalım. Aktiv üzvlər və passiv üzvlər. Aktiv üzv ümumiyyətlə nədir? İstənilən daimi komitəyə qoşularaq onun fəaliyyətinin davamlı olmasını təmin edən könüllü tələbələr aktiv üzvlər hesab olunurlar. Aktiv üzvlər seçildikləri komitəyə aid olan istənilən işlə məşğul ola bilərlər və həmçinin özləri tədbir iştirakçıları ola bilər, təşkilatçısı ola bilərlər. Və deyək ki, təşkilatçı deyirlər, bu zaman digər komitələrin keçirdiyi yerli və beynəlxalq layihələrdə də iştirak edə bilərlər. Yəni, şərt təşkilatçı olmaq deyil. Digər komitələrlə əməkdaşlıq eləyərək ortaq layihələr də həyata keçirə bilərlər. Bəs passiv üzvlük nədir? Passiv üzvlər AZERİM-də isə ümumi üzv kimi qoşulan, heç bir daimi komitənin tərkibində davamlı fəaliyyət göstərməyən tələbələrə deyilir. Təşkil olunan həm yerli, həm də beynəlxalq tədbirlərdə izləyici, iştirakçı kimi qatıla bilər, könüllü kimi iştirak edə bilər. AZERİM-də isə aktiv üzv kimi qoşulmaq nədir? Bu zaman sizdən tələb olunanlar nədir və aktiv üzvlərin imkanları nədir? Buna nəzər salaq. Tələb olunanlar AZERİM-DES-in daxili davranış kodeksinə bütün üzvlər kimi riayət etmək. Bu arada qeyd edeyim, daxili davranış kodeksi haqqında birazdan daha ətraflı məlumat əldə edə biləcəyik. O haqda prezentasiyaya baxarıq. Daxili davranış kodeksinə riayət eləmək. Oktyabr ayının son həftəsi və sentyabrın ilk həftəsində illik dəyərləndirmə anketi keçirilir və bu anketi doldurmaq tələb olunur. Və baş tutacağı təqdirdə indi sadalayacağım görüşlərdə iştirak eləmək tələb olunur. Bu görüşlər Milli Baş Assambleya, təqdimat görüşü, hesabat görüşü, üzvlərlə görüş ən azı ikisində iştirak eləməlisiniz və bu görüşlər haqqında məlumatı siz elə həm WhatsApp qrupundan, həm də sosial şəbəkələrdən AZERİM-DES-i izləyərək məlumatlana biləcəksiniz. Seçildiyi daimi komitənin tərkibində ən azı iki layihənin təşkilində aktiv iştirak eləmək və bu sizin komitə rəhbərinizdən asılıdır. Yəni, komitə rəhbərləri layihə keçirdiyi zaman sizə ona kömək eləyə bilərsiniz. Seçildiyi daimi komitənin daxili görüşündə iştirak eləmək və imkanlar nədən ibarətdir aktiv üzvlərin? İstənilən layihə təsdiq olunandan sonra AZERİM-DES çərçivəsində həyata keçirə bilərsiniz. İdeyalarınızı reallaşdırmaq məqsədi ilə qeyri-hökumət təşkilatları üçün nəzərdə tutulan qrantlara başvura bilərsiniz. Təbii ki, bunlar idarə heyətinin razılığı və nəzarəti altında olur. Mübadilə proqramlarına seçimlərdə üstünlüyə malik ola biləcəksiniz. Bu nə deməkdir? Deyək ki, eyni bir məhdud yerli mübadilə proqramına seçimlərdə iki nəfər qalmışsınız, aktiv və passiv üzv. Bu zaman əlbəttə ki, aktiv üzvün seçilmə imkanı daha böyükdür. AZERİM-DES-in keçirdiyi və yaxud da təmsil olunduğu məhdud iştirak sayılı yerli beynəlxalq tədbirlərdə iştirak üçün tələbələrə uyğun şəkildə müraciət etdiyi təqdirdə üstünlüyə malik olacaqsınız. AZERİM-DES-dəki fəaliyyəti təsvir edən möhürlü tövsiyə məktubu əldə edə biləcəksiniz. Və bu tövsiyə məktubu iki dildə istəkdən asılı olaraq Azərbaycan və İngilis dilində əldə edə bilərsiniz. Bu, idarə heyəti tərəfindən verilir. Və tövsiyə məktubu almaq üçün aktiv üzv olmaq və ən azından hər hansı bir fəaliyyətiniz olmalıdır. AZERİM-DES-ə passiv üzv kimi qoşulduqda tələb olunanlar və imkanlarınız. Tələb olunanlar hər bir üzvdə olduğu kimi daxili davranış kodeksinə riayət etmək və bayaq qeyd etdiyim kimi illik dəyərləndirmə anketini doldurmaq və baş tutacağı təqdirdə bu görüşlərdə iştirak eləmək, təqdimat görüşü, hesabat görüşü və üzvlərlə görüş. İmkanlar nələrdən ibarətdir? Əgər passiv üzvsüzsə, bu zaman aktiv üzvə bayaq qeyd etdiyim kimi keçid eləyə bilərsiniz. AZERİM-DES və AYFA-MSE-in
tərəfindən keçirilən tədbirlərdən xəbərdar ola bilərsiniz. Azərindisin keçirdiyi təmsil olunduğu məhdud iştirak sayılır. Həm yerli, həm də beynəlxalq tədbirlərdə tələbələrə uyğun şəkildə əgər müraciət eləmişsinizsə, bu zaman iştirak hüququna malik ola bilərsiniz. Və daha sonra geri qayıdaq. Və sonra sizdən belə bir sual soruşulacaq. Necə qoşulmaq istəyirsiniz? Passiv yoxsa aktiv? Əgər passiv üzv kimi qeydiyyatdan keçmək istəsəz, sizə Azərindilsin daxili davranış kodeksi açılacaq və onu oxuyub, qəbul edib üzvlüyü yekunlaşdıra bilərsiniz. Passiv üzvlüyü yox. Əgər aktiv üzv kimi qeydiyyatdan keçmək istəsəz, o zaman belə bir pəncərə ilə qarşılaşacaqsınız. Fəaliyyət istiqamətinin seçimi. Fəaliyyət istiqaməti deyəndə daimi komitələr nəzərdə tutulur. Daimi komitələr haqqında prezentasiyadan məlumat əldə edə bilərsiniz. Həmçinin bundan sonraki webinarları izləyib daimi komitələr haqqında daha ətraflı məlumat əldə edə bilərsiniz. Və prezentasiya daxil olduqda belə bir prezentasiya qarşınıza çıxacaq. Skopi, məsələn, niyə bu komitəni seçməlisiniz? Bunlar haqqında daha ətraflı məlumat verəcək və həmçinin anketlər də qarşınıza çıxacaq. Çünki sizin xatırlamağınız üçün yerləşdirilib. Bir dəqiqə. Digər hissəyə keçək, bura baxdıq. Yəni, suallar varsa, səsim gəlir daha. Səsim gəlir, narahat olma. Buna qədər sualı olan varsa, bu arada bir iki tane əlavə etmək istəyirəm əslində. Aktiv üzvlərdən tələb olunanlar və işin bir nəticəsi olmalıdır. Bir də bundan əlavə bir də bir iş. Məsələn, tutaq ki, bu günlərdə bir həftə biz Nərminin səsi qırılır. Digər insan devam ilə chat bölməsində yaza bilərlər. Sualları olanlar chat bölməsində yaza bilərlər, oradan səsləndirək. Sonda suallara baxılacaq, mən davam edeyim. Belə bir qeyd edeyim, əgər aktiv üzv kimi qeydiyyatdan keçmək istəsəz, bu zaman sizdən motivasiya məktubu tələb olunacaq, bayaq da qeyd elədiyim kimi və eyni zamanda düzgün yazılmayan motivasiya məktubu üzv idarə heyəti tərəfindən qəbul edilməyəcək və sizin üzvlüyünüz ləğv olunacaq. Düzgün yazılmayan deyəndə, yəni təyin olunmuş minimal söz sayını süni yollarla deyək ki, artırmağa çalışan nəzərdə tutulur. Daha sonra fəaliyyət göstərmək istədiyiniz daimi komitəni bu hissədən seçə bilərsiniz və deyək ki, tibb təhsili üzrə daimi komitəyə qoşulmaq istəyirsiniz. Bu zaman siz burada kursunuzu qeyd edirsiniz və yaxud da hazırlıq mərhələsindəsiniz də onu qeyd edirsiniz. Bir dəqiqə. Burada yəni hansını seçmək istəsəz, hansı komitəni ona uyğun seçirsiniz və sondakı hissə isə daxili davranış kodeksi hissəsidir. Bu daxili davranış kodeksi anketi təsdiqləyib göndərməzdən əvvəl hər bir üzvün tanış olması gərəkən davranış kodeksidir və oxuması cəmi 5 dəqiqənizi alacaq. Hər bir üzvün icmamızda özünü daha rahat hiss eləməsi və birlikdə daha gözəl mühit təşkil eləməyimiz üçün tərtib olunmuş davranış kodeksidir. Son olaraq daxili davranış kodeksinə baxaq.
Daxili davranış kodeksinə daxil olanda belə bir səhifə görəcəksiniz. Daxili davranış kodeksi özünə üçün yaradılmışdı. Təşkilatın dəyərlərini qorub saxlamaq, Azrindes daxilində təhlükəsiz və rahat mühiti təşkil etmək, daha effektiv fəaliyyətin təmin olunması üçün tərtib olunmuş kodeksdir. Əsas davranış prinsipləri hansılardır? Üzvlər bir-birinə qarşı, bir-birinin fikirlərinə, təkliflərinə hörmətlə yanaşmalıdır. Hər bir halda nəzakət qaydasına əməl etməlidir. Qayğısına qalmaq, yəni fiziki və psixi sağlamlığının üzvlər bir-birinin qayğısına qalmalıdır. Çünki unutmayaq ki, biz bir ailəyik. Təmiz saxlamaq. Hal-hazırda AzərMDS-in fəaliyyəti onlayndır, lakin bu hər zaman belə olmayıb və bundan sonra da olmayacaq. Yəni, deyək ki, ənənəvi keçirilən tədbirlərdir və bu tədbirlərdə iştirak edirsiniz. Bu zaman ətraf mühitin çirkləndirməməyə çalışmaq lazımdır və həmin tədbirin keçirildiyi məkanı təmiz saxlamağa çalışmaq lazımdır. İştirak et, təşkilatın fəaliyyətinin davamlı və hər kəs üçün faydalı olması üçün müzakirələrdə, layihələrdə aktiv iştirak edin. Bu cübələrinizi həm özünüz, həm də ətrafınızdakılar üçün unudulmaz edirsiniz. Paylaşın. AzərMDS-dən xəbəri olmayan dostlarınız və digər insanlar varsa, onları təşkilatın fəaliyyəti haqqında öz bildiyiniz məlumatları və qazandığınız təcrübələri bölüşə bilərsiniz. Çünki paylaşdıqca birliyimiz güclənir. Və daxili davranış kodeksinə əsasən qadağan olunanlar AzərMDS-in ümumi ünsiyyət platformasında layihələrdə, görüşlərdə digər üzvlərə qarşı fərqi yoxdur, hansı istənilən növ, şiddət növünün tətbiq edilməsi yol verilməzdir. Şəfqət və şərəf və liyaqət alçada materialların AzərMDS platformasında tədbirlərdə paylaşılması qadağan edilir. Hər hansı bir AzərMDS-də deyə keçirilən tədbirdə əraziyə AzərMDS-də maddi bir zərərin vurulması qadağandır. İstənilən üzvə qarşı, istənilən növ ayrı seçkiliyin göstərilməsi həmçinin yol verilməzdir. AzərMDS-in adından hər hansı bir məlumatı, layihəni yalan bir şəkildə paylaşmaq və yaxud da icazəsiz istifadə eləmək qadağan olunur. Və üzvlərdən tələb olunanları 6 ay müddətində yerinə yetirməmək, bir fəaliyyət ilə ərzində 3 dəfədən artıq, deyək ki, tədbirlərə keçmək üçün qeydiyyatdan keçmişsiniz və iştirak eləməmişsiniz, bunlar yol verilməzdir. Və qeyd eləyək ki, əgər hər hansı bir üzvün sadalının qaydaları pozduğunu düşünürsünüzsə, bu zaman üzvlərlə iş üzrə vitse prezidentə, yəni mənə müraciət eləyə bilərsiniz. Əgər müraciətinizə bir həftə ərzində cavab ala bilməsəz, bu zaman prezidentə, yəni Leyla Mehmet Beyliyə də yazın, müraciət eləyə bilərsiniz. Və yuxarıda sadaladığım qaydalara əməl olunmadığı təqdirdə üzv barədə aşağıdakı tədbirlərin görülməsi nəzərdə tutulur. Bunlar hansıdır? Cəza tədbirləri, xəbərdarlıq, layihədən uzaqlaşdırılma, yəni iştirak elədiyiniz həmin layihədən uzaqlaşma, üzvlükdən uzaqlaşdırılma və hətta ömürlük AzərMDS fəaliyyətindən uzaqlaşdırıla bilərsiniz. Hər bir üzvün təşkilatın təklif etdiyi imkanlardan maksimal yararlana bilməsi üçün optimal mühiti təmin eləməyə çalışırıq. Buna nail olmağımızı da unutmayaq ki, sizin dəstəyiniz əvəz olunmazdır. Və daha sonra bu prezentasiya ilə tanış olduqdan sonra daxili davranış kodeksi ilə tanış oldum və bütün şərtləri ilə razıyam bölümünü işarələyib qeydiyyat anketini bitirə bilərsiniz. Onu da qeyd edeyim ki, gördüyünüz kimi həm Azərbaycan, həm də ingilis dilində yazılıb. Qeydiyyat anketində məhz bu dillərdə doldura bilərsiniz. Həm Azərbaycan, həm ingilis fərq eləmir. Linklərdə də onun kimi prezentasiyalar da iki dildə təqdim edilir. Mən təqdim edəcəyim hələ ki bu qədər. Yəni suallar varsa. Aha, buyur. Layihələr keçirilir. Burada layihələri komitə rəhbərləri keçirir. Aktiv üzv yalnızca fikir verə bilər, yoxsa layihənin təşkilində iştirak etməlidir? Ya edə bilər daha doğrusu.
Layihənin təşkilində iştirak edə bilərsiniz. Təbii ki, aktiv üzv olub komitə rəhbərinizə həmin işlərin görülməsinə kömək edə bilərsiniz. Bu zaman yəni nəzərə alın ki, hamısı qeyd edilir. İdarə heyəti tərəfindən aktiv üzvlər qeyd edilir. Aha, başa düşdüm. Aha, sonda bu dəyərləndirilir. Burada bir sual var. Əslində bu tip təhsili üzrə daimi komitənin rəhbəri Rubiyədir. Motivasiya məktubu nə deməkdir? Və necə yazılır deyə bir sual var idi yuxarıda. İstəyirsən, sən cavab ver, sonra Rubiyədə bəlkə bir neçə sözü varsa onları qeyd eləsin. Unutmuşdum. Mən dayanıqsız internet. Nermin səsin qırıq gəlir. Mən davam edeyim. Motivasiya məktubu deyəndə sizin minimum 100 sözdən ibarət motivasiya məktubu tələb olunur aktiv üzvlərdən. Bu motivasiya məktubunu doldurmaq üçün, rahat bir şəkildə doldurmaq üçün sizə belə bir kömək yardımcı suallar qoymuşum. Yəni görə bilərsiniz, niyə məhz bu komitəyə qoşulmaq istəyirsiniz və özünüzdə hansı özəl xüsusiyyəti görürsünüz ki, bu komitədə aktiv fəaliyyət göstərəsiniz. Bu iki sualı əhatə eləməklə siz yəni 100 sözdən ibarət motivasiya məktubu yaza bilərsiniz təbii ki. Və bir də çata dağıtmışam. Yəni motivasiya məktubu nədir, necə yazılır? Yəni internetdə yüzlərlə şablon tapa bilərsiniz buna uyğun. Şablon dediyim nədir? Yəni yazılma qaydası, məsələn, qrafalar var. Necə yazılır A-dan Z-yə motivasiya məktubu nədir? Elə videolar tapa bilərsiniz, amma yəni çalışın kopyalamayın. Yəni məsələn, onsuz bizim sizdən tələb elədiyimiz mövzu ayrıdır. Motivasiya məktubu məsəl üçün nə haqqda tələb olunacaq sizdən? Seçəcəyiniz komitə ilə bağlı araşdırma edib niyə məhz həmin komitəyə boşulmaq istəyirsiniz ilə bağlı bir motivasiya məktubu yazarsınız. Və internetdən də, yəni dediyim kimi, hazır şablonlar olur və həmçinin YouTube-da da yüzlərlə ilə maarifləndirici video var. Mən indi hal-hazırda çata atdığım Azərbaycan dilindədir, yəni öz dilimizdədir, amma istəsəz türk və ingiliscədə tapa bilərsiniz. Həmin o şablondan istifadə edib, yəni şablon dediyim kimi formadır, yəni onu götürüb copy-paste eləməyin cavaba. Siz yəni özünüz araşdırıb seçəcəyiniz komitə ilə bağlı motivasiya məktubu yazasınız və Nigarın dediyi suni yola artırmaya gələndə isə xüsusi qeyd eləmək istəyirəm ki, ən çox uşaqlar motivasiya məktubuna nöqtə qoyurlar. Elə eləməyin uşaqlar, çünki həqiqətən elə olanda üzlüyünüz qəbul olunmur. Sonra məsələn suallar gəlir ki, niyə üz kimi seçilmədim? Yəni nöqtə və yaxud da məsələ hərf yığını çox önəm asıtı fikir bu nəsə elə yəni limit olsun deyə suni yollarından artırmağa çalışalım. İki idarə heyəti tərəfindən həmin ankit ləğv edilir. Bu ay təqribi nə vaxt olacaq üzlük həftəsi deyə soruşublar. Bu ay üzlük həftəsi sonuncu webinar, Rugen təqdim elədiyi webinardan sonra üzlük həftəsi açılacaq və Rugen də həmin vaxt sizə məlumat verəcək üzlük həftəsi açılır deyə. Bəli, bir də qeyd eləmək istəyirəm ki, bayaq aktiv üzvlər barədə sual verdiniz ki, məsələn, layihənin təşkilində iştirak edə bilərlərmi? Məsələn, layihə dediyimiz ağlımıza böyük bir şey gəlir, amma yəni adi sizin hazırladığınız poster, məsələn, atıram bu yaxınlarda COPD, yəni AXOX, ağciyər xəstələrinin obstruktiv xəstəlikləri barəsində günüydü, tibbi günüydü və məsələn, kalendarda baxa bilərsiniz, məsələn, ay ərzində bir çox xəstəliklərin günü olur, məsələn, GITS günü olur və yaxud da nə bilim, dediyim AXOX günü olur, yəni xəstələrə həsr olunmuş günlər olur. Siz adi poster hazırlamaqla belə, yəni poster dediyim məsələn Canva-da bəsit formada posterlər hazırlana bilər. Yəni poster hazırlamaqla belə nəsə bir töhfə vermiş olursunuz özünüzdən və aktiv üzvlük üz kimi öz işinizi görmüş olursunuz. Həmçinin yəni ideya verib komitə rəhbərinizlə birlikdə layihənin təşkilində iştirak edə bilərsiniz yaxından. Yəni aktiv üzv dediyimiz passiv üzvdən zaten onunla fərqlənir ki, aktiv şəkildə komitə rəhbəri ilə əlbir olub daha rahat keçirdir, təşkil edir, belə deyim. Təşəkkürlər. Sual var yenə. Bir nəfər soruşub ki, pasiv üzvlükdən aktiv üzvlüyə keçmək olurmu, eşitməyibmiş cavabı. Əlbəttə olur, pasiv üzv kimi qeydiyyatdan keçmişsinizsə, ən azı bir ay sonra, yəni gələn üzvlük həftəsi ərzində VPM emailinə zəhmət olmasa çata qeyd edə bilərsiniz. VPM.azerimdiz@gmail.com bu adresə
seçəcəyiniz komitəni qeyd edirsiniz və motivasiya məktubunuzu yazırsınız. Bu zaman pasivdən aktiv üzvlüyə keçə bilərsiniz. Yoldaşlar, başqa suallarınız varsa? Burada sual var. Bilmədim, verildi ya yox. Yəni, bəlkə eşitməyə bilərəm. Pandemiya müddətində görüşlər onlayn mı olur, yoxsa fiziki mi olur? Bu suala cavab verildi mi, Nigar? İndi verirəm. Pandemiya müddətində, yəni bizim üz-üzə görüşməyimiz mümkün olmadığı üçün hələ ki görüşlər onlayn şəkildə keçirilir. Yazıblar ki, bizim qoşulduqdan sonra üzv kimi ilkin vəzifəmiz nə olacaq? Üzv kimi, məsələn, baxır siz necə üzv olmuşsunuz, aktiv yoxsa passiv. Bayaq qeyd elədiyim kimi aktiv üzvün öz öhdəlikləri və imkanları var. Passiv üzvünki isə fərqlidir. Bir şey əlavə eləmək istəyirəm, icazənlə Nigar. Deməli, siz aktiv üzv kimi qoşulanda, demək ki, siz həqiqətən bu maraqlandığınız komitədə işlər görmək istəyirsiniz. Komitə rəhbərinin sizə ilk öncə komitə ilə daha yaxşı tanış eləyəcəyi və sizin bacarıqlarınızın və biliklərinizin artılması üçün bəzi təlimlərə dəvət eləyəcəyi, sizin komitədə daha özünüzü rahat hiss eləməyiniz və layihələrdə iştirak eləməyiniz, təşkil edə bilməyiniz üçün sizi bəzi bilik və bacarıqlarınızı təkmilləşdirəcək və bunlar bəzi dokumentlər sizə göstərə bilər oxumağınız üçün bəzi videolar, video çarxları izləyə bilərsiniz ya da təlimlərdə iştirak edə bilərsiniz özünüz. Yəni, ilk aktiv kimi qoşulanı düşünməyin ki, sizin hansısa bir tələb olacaq. Yəni, tələblər olacaq, ancaq sizin həm də bacarıqlarınızın və biliklərinizin artılması üçün biz səylər də göstərəcəyik ki, siz üzv kimi həqiqətən təşkilata da və özünüzə də faydalı ola biləsiniz. Onu da qeyd edim ki, məsələn, bəzi imkanlar olur Azərəmdə isə, bəzi deyəndə əslində bir çox, həm daxili imkanlar, həm xarici imkanlar Leylanın dediyi kimi, yəni aktiv üzvlərin bilik bacarıqlarını artırmağa yönəlmiş bir çox, belə deyim, tədbirlər olur. Həmçinin xarici imkanlar olur ki, o haqda biz artıq komitə rəhbərləri olaraq sabahdan etibarən hamımız danışacağıq ard-arda. Amma yəni həmin belə deyim, imkanlar üçün müraciət edən zaman aktiv üzvlərə daha çox, belə deyək, öncəlik verilir. Yəni, pasiv üzvlər də təbii ki, qeydiyyatdan keçirlər, həm daxili, həm xarici imkanlardan yararlanırlar. Amma aktiv üzvlər, məsəl üçün, atıram, World Health Organization, Ümumdünya Səhiyyə Təşkilatının Assembliyasıdır, məsəl üçün. Ora pasiv üzvdə təbii ki, müraciət edə bilər, əgər yaxşı ingiliscəsi varsa və yaxud da, nə bilim, yaxşı motivasiya məktubu yaza bilirsə, yəni həmin o formanı yaxşı doldurursa, amma əgər aktiv üzvdə eyni anda müraciət edibsə və məsəl üçün müraciət yeri məhduddursa, deyilir ki, 2 nəfər götürülə bilər, biz onda aktiv üzvə daha çox önəm veririk, onu da qeyd edim. Və üzvlük həftəsi bir həftə bitəndən sonra, onu da qeyd edeyim, 5 gün ərzində sizə welcome e-maili yollanır. Siz o e-mail vasitəsilə bizim WhatsApp qrupuna qoşulursunuz. WhatsApp qrupu ümumidir. Həm pasiv, həm də aktiv üzvlər olur o qrupda. Və welcome e-mailində də qeyd edildiyi kimi, əgər siz aktiv üzv kimi qeydiyyatdan keçmişsinizsə, bu zaman siz hər seçdiyiniz komitəyə uyğun olaraq başqa qrupa əlavə edilirsiniz. Deyək ki, məsələn, SCOMI qrupunu seçmişsiniz, bu zaman həmin qrupa qoşulursunuz və orada komitə rəhbərləriniz də sizə məlumat verir həmçinin. Başqa suallar var mı? Suallarınız var mı, gənclər? Aha, soruşurlar ki, aktiv üzvlərin ingiliscəsi mütləq çox yaxşı mı olmalıdır? Yəni, əslində ingiliscə belə bilərsən. Komitə rəhbəri kimi bu sualı öz üzərimə göstərdim. Amma internet bağlantım zəif olduğuna görə deyəsə mən eşidirəm. Eşidirik, Nərmin. Kim danışır? Nərmin danışır deyəsən, internet problemi var sadəcə. Rubiyə, bəlkə istəyirsən cavab ver. Mən də bir komitə rəhbəri olaraq belə deyim ki, aktiv üzvümün ingiliscə bilməyi təbii ki, arzu olunandı, amma mütləq demək mənim üçün daha önəmli bir şərt varsa, məsuliyyət və istəkdir. Yəni, ingiliscə bilməsəm belə,
qoşulub onu illər ərzində məsələn təkmilləşdirə bilərsən, amma həvəsdir, motivasiyadır. Bu şeylər mənə görə yəni ingilis dilindən daha önəmlidir. Yəni təbii ki, bilməsi arzu olunanda, amma mütləq deyil. Yəni şəxsən mənim üçün. Onu da demək istəyirəm ki, Azərbaycanlısə gələnlər, yəni aktiv üzvlər, hətta idarə heyətində o demək deyil ki, mükəmməl ingilisçilər var. Onlar bu iş gördükləri müddətdə, aktiv olduqları müddətdə ingilis dillərini inkişaf elətdirirlər. Yəni Azərbaycanın ən böyük bəlkə töhfələrindən biri də budur deyərdim ki, tələbələri ingilis biliklərini artırmağa vadar edir. Bəli. Aynen. Hatta onu qeyd edim ki, məsələn, bizim webinarımız olmuşdu akreditasiya ilə bağlı. Bu gün üçüncü dəfə də vurğulayıram. Yəni məsələn, orada türk var idi. Həmin o türk qız mənə demişdi ki, mən türkcə danışacağam. Mənim ingiliscəm çox da yaxşı deyil. Halbuki türk yəni nomesi idi o. National Officer on Medical Education, yəni tip təhsil üzrə daimi komitənin rəhbəri idi və ingiliscəsi çox da dedi ki, yetərli deyil. Ona görə də türkcə danışacağam. Yəni deməyim odur ki, türklərin məsələn özü ən yaxşı işləyən NMO-lardan biridir. Neçə komitəsi var? Yəni belə deyim də, ilxı kimi, at sürüsü kimi nə qədər komitələri var, həddən artıq çoxdur və onlarda məsələn, məsuliyyət olsun, çalışma istəyi özlərinə yönəlib deyə öz ölkələrini çox qaldırıblar həddən artıq. Məsələn, qız dedi ki, 122 dənə tibb fakültəsi var bizdə, hal-hazırda 60-ı akreditasiya olunur, indi 31-i tam olunub, 28-i hələ gözləmə mərhələsindədir. Yəni, deməyim odur ki, istək daha önəmlidir gənclər, nəinki ingilis dilinə super bilmək. Aha. Bir də bu İctimai Sağlamlıq üzrə daimi komitənin rəhbəri Nərmin yazıb ki, mən də SKOF rəhbəri kimi buradan yazdım. Mənim də situasiyamda mükəmməl ingiliscə şərt deyil, çünki hədəf daha çox daxili cəmiyyətdir. Lakin maarifləndirici materiallar üçün və harici layihələrə qoşulub bilik artırmaq üçün ingiliscənizi təkmilləşdirməyiniz məsləhətdir. Suallarınız gənclər. Bir də bir şey fikir bildirmək istəyirdim. Təkcə sual yox, fikir bildirmək olar, yoxsa ancaq suallar verilir? Buyurun, buyurun. Mən AzərMDS-i təzə kəşf eləmişdim. Məsələn, orada ən çox əziyyət çəkdiyim şey, daha doğrusu əziyyət çəkdiyim ilk başda elə oldu. Sonra Rüqiyə sağ olsun, bir də Milana mənə çox məlumat verdi. Elə bir ki, səhifənin özündə postlarda məsələn ən çox yazılır AzərMDS nədir. Yəni, burada rəhbərlərin hamısının birlikdə olduğu video şəkildə qısa, belə deyim, izahı olunan bir video olsa, daha çox elə bir insanları, belə deyim, çəkərmi deyim, necə izah edeyim bilmirəm, yəni daha faydalı olar deyə düşünürəm. Sadəcə fikir olaraq bunu bildirmək istədim. Bir də orada qoyulan proqramlarda, bilmirəm, ehtiyac var yoxsa yox, daha çox rəsim üçün montaj, daha şəkil üçün deyim, montaj proqramları qoyulmuşdu. Video üçün montaj proqramlarına ehtiyac duyulurmu yoxsa yox, onu soracaqdım. Nirgər, sən mi cavab vermək istəyirsən, yoxsa? Okey. Sizin hər hansı bir bacarıqlarınız varsa, hansı, yəni hər bir bacarığınız yəni, ola bilər, o hansı montaj proqramlarını bilə bilərsiniz, yəni üzərində işləməyi bilə bilərsiniz. Onu mütləq qeyd edin, çünki biz hər bir bacarığı dəyərləndiririk bizə gələn üzvlər üçün. Aha, başa düşdüm, başa düşdüm. Çox sağ olun. Təşəkkür edirik sizin məsləhətiniz üçün, yəni bizim ağlımızda da bir şeylər var idi əslində. Ümid edirik ki, gələcək vaxtlarda yəni, həyata keçirlər. Hələ də Nigar suallar gəlir, səsləndirim mi? Aha, zəhmət olmasa. Deməli, ingilis dili səviyyəmi və proqram təminatımı artırıb aktiv üzv olmaq üçün müraciət etsən daha uğurlu olar ya indi normal səviyyə ilə müraciət edə bilərəm. Siz necə məsləhət görərsiniz? Hər iki halda mümkündür, amma yəni indi də müraciət eləsəz, onsuz da AzərMDS aktiv üzv kimi qeydiyyatdan keçdikdən sonra sizdə bu bacarıqlar özü inkişaf eləməyə başlayacaq. Yəni, düşünürəm, hər iki halda müraciət eləyə bilərsiniz. Digər sual, üzvlük prosesi hər il keçirilir mi? Üzvlük prosesi yəqin üzv olmaq üçün soruşulur. Hər ay keçirilir, hər ay üzvlük həftəsi açılır, bir həftə olur bu üzvlük həftəsi müddəti. Bu zaman anketi doldura bilərsiniz, az əvvəl izah elədiyim anketi. Və üzvlük həftəsi bitdikdən maksimum 5 gün sonra sizə welcome emaili yolluyuruq və siz o email vasitəsilə WhatsApp qrupuna qoşula bilərsiniz. Və emaili düzgün qeyd eləmək bunun üçün vacibdir ki, biz sizə geri dönüm eləyə bilək.
Leyla qeyd edib bizim cinsi və reproduktiv sağlamlıq üzrə daimi komitənin rəhbəri, biraz uzundur komitənin adı. Mən də komitə rəhbəri kimi və vaxtı ilə dil sertifikatı almağa gözləyib, vaxt itirən biri kimi deyim, ehtiyac yoxdur. Belə bir cavab verib. Eynən, yəni mən də ona əlavə edeyim. Üzüştürəm, kimsə danışırdı mı? Buyurun, Nigar danışırdı. Sorry. Deməli, onu deyirəm ki, vaxt itirməyim. Məsələn, siz əgər aşağı kursunuzsa çox-çox avantajınız var. İndidən qoşulun, get-gedə onsuz. Yəni, özünüz bilməyəsiniz ki, necə öz səviyyənizə artırdınız. Yəni, bir də baxarsınız ki, mən nə qədər inkişaf elətdirmişəm özümü və mən 6-cı kurs kimi bu dəqiqə əslində hamı deyir ki, bəkarsan, intihanı hazırlaş, otur, nə bilim, dərsi oxu. Amma yəni deyə bilərəm ki, həqiqətən elə deyənlərin qulaq asmayın elə deyənlərə və qoşulun, yəni çox şey qazanacaqsınız. Aha, başqa suallar var mı? Başqa mən sual görmürəm. Təşəkkür ediblər. Buyurun, hər zaman. Başqa suallara olan... Bir də sadəcə... Qeyd edeyim, yəni, ümumiyyətlə, bizdə biraz mail sistemi hələ də tam oturuşmayıb da, çox vaxt, məsələn, WhatsApp qrupları açırıq, biraz bezdirici halda əslində, hamı üçün də, yəni, istər komitə rəhbərləri, istərsə də siz iştirakçılar da bəzən çox WhatsApp qrupu olub, bezib çıxırsınız, bunu anlayışla qarşılayırıq. Ona görə, yəni, istəyərdiyi nəzərinizə çatdıraq ki, çalışın maildən istifadə etməyi yavaş-yavaş özünüzə tərqin edin, çünki mail bizim... Belə deyim də, AzərMDS-də işlədilən, ən geniş istifadə edilən əppdir. Yəni, yeniliklərin əslində bütün digər NMO-lar, ölkələr bir-birinin maillərinə göndərir. Biz məsələn WhatsApp-a göndəririk. Bu da bəzən çox mesajın olması və sizi bezdirə bilər. Ona görə yəni, çalışın ki, maildən istifadə etməyi yavaş-yavaş özünüzə təlqin edin. Bir də ən çox verilən suallardan biri, bir tutalım ki, anket zamanı bir komitəni seçmişsiniz, bu zaman digər komitəyə dəyişə bilərəm sualıdır. Ən çox verilən suallarda onun da cavabını qeyd etmək istəyirəm. Məsələn, tutaq ki, siz skop üzrə qeydiyyatdan keçmişsiniz, amma sonra komitənizi dəyişmək istəyirsiniz. Bu zaman ən azı 3 ay sonra müraciət eləyə bilərsiniz. Üzvlük həftəsi açılanda yenə VPM emailinə mesaj yolluyursunuz və seçmək, dəyişmək istədiyiniz komitəni və motivasiya məktubunuzu qeyd edirsiniz. Bundan sonra komitəni dəyişmək mümkündür. Təşəkkürlər, Nigar. Bir də Nərminin bir əlavəsi var. Layihə təşkili sözünü görüb qorxmayın. Məlumatlandırma gününə etməyə yardım etdiyiniz poster belə fəaliyyət sayılır. Bir kiçik video belə fəaliyyət sayılır və çox önəmlidir. Bunu da qeyd edeyim. Başqa sualları olan var mı? Hal-hazırda bir sual gördüm, ona cavab verim. Deyir, hal-hazırda sadəcə 6 komitə var. Getdikcə komitələrin sayını artırmaq fikirləri var mı? Düzdür, dünyada, yəni IPMS-in strukturunda 6 komitədir. Amma bizdə 5 komitədir, SCORP yoxdur. SCORP nədir? Deməli, insan hüquqları üzrə daimi komitədir. Açılımı Human Rights and Peace belə gedir. Yəni, bizdə o komitə yoxdur, işlək deyil. Əslində, dünyada da o komitə lap elə çox işlək komitə olmadığına görə biz yəni onu bilmirik. Bəlkə də önümüzdəki aylarda açarıq, yəni o dəqiq bilinmir hələ. Amma hal-hazırda 5 işlək komitə var. SCOP, SCORP, mübadilə exchange, yəni professional exchange, research exchange, SCOME, hansı ki mən orada komitə rəhbəriyəm, medical education, yəni tibb təhsili üzrə daimi komitə. SCORA, adı ən uzun olan komitəmiz Leyla Hüseynzadədir, cinsi və reproduktiv sağlamlıq üzrə daimi komitə. Bir də SCOP, Nərmin xanımın komitəsidir, Public Health, yəni İctimai Sağlamlıq üzrə daimi komitə. Yəni, hələ ki, 5 komitəmiz var, bəlkə gələcəkdə SCORP-u da açdıq, amma dəqiq bilinmir. SCORP, Human Rights and Peace, əslində bizdə, yəni digər təşkilatlarda olduğu kimi, bizdə də tip tələbələrindən maraq gəlməlidir, yəni onun komitəyi aça bilək, yəni heç olmasa bir komitə rəhbəri təyin olunmalıdır həmin komitənin açılması üçün. Yəni, düşünürük ki, üzvlərimizin sayı artdıqca artıq o komitənin də aça biləcək. Çünki bir komitənin açılıb fəaliyyət göstərməməsi mümkünsüz haldır, mütləq fəaliyyət göstərməlidir və üzvlər də qoşula bilməlidir. Yəni, biz də ümid edirik ki, üzvlərimizin sayı artdıqca artıq o komitənin
yəni niyə quruldu? Ümumiyyətlə dediyim kimi 1951-ci ildə, yəni 2-ci Dünya müharibəsindən sonra qurulan bir federasiya var və həmin bu komitədə insan hüquqları, xəstə hüquqları, həkim hüquqları, yəni bütün bunları bunlar üçün maarifləndirmə aparmaq üçün daha doğrusu işlər görür. Biz aslında önemli, çok önemli bir komitedir. Biz de aslında mesela şu hemen o ümumi asambleyalarda iştirak edəndə mesela şu Qarabağ məsələsi olsun, bəyanat yani insan hüquqları üçün bəyanat vermişik. Komitemiz aktiv olmasa da yani öz mövqeyimizi bildirmişik, ama tabii ki komite aktiv olsa daha başka işler görülə bilər yani bu istiqamətdə. Ümid edirik ki, üzvlərimiz artdıqca aktivləşəcəyinə inanırıq. Həmçinin onu da qeyd edeyim, məsələn, tibbi etika deyirik. Əslində bunu hamı bir növ ya çox əhəmiyyət vermir, ya önəmsiz sayır, amma nə qədər məsələn xaricə çıxanda deontologiyanın önəmli olduğunu görürük. Özəyən Azərbaycanda da get-gedə deontologiyaya daha çox önəm verilir. Həmin bu tibbi etika dediyim, məsələn, atıram xəstə ilə həkim arasında olan gizlilik, konfidensiallıq ola bilər və yaxud da bir çox mövzularda tibbi etik keyslər görə bilərsiniz. Məsəl üçün, o işlərlə məşğul olan komitədə əslində SCORP. Yəni, SCORP-da da görüləcək işlər var. Sadəcə, dediyimiz kimi, yəni o komitənin açılması biraz bizdə hələ ki zaman ala bilər. Yəni, hələ ki 5 aktiv komitə var və mən təklif edərdim ki, burada deyəsən məncə 4-ümüz varıq Aqildən başqa. Hər özünü kiçik tanıtsın, çünki chatda yazıblar ki, məsələn, Milana yazıblar, siz hansı komitənin rəhbərisiniz. Məncə kameralarımızı açıb tanıda bilərik özümüzü. Onsuz sabah da görəsiniz, amma belə kiçik ən azından tanıtmaqlar nə deyirsiniz? Nərmi, Leyla. Yəni, elə bilərsiniz əslində. Mən kameranı açsam, mən Nərmini bayaq gördünüz. Nərmin İctimai Sağlamlıq üzrə daimi komitənin rəhbəridir. Hal-hazırda interneti yoxdur deyənə aça bilmirəm. Amma yəni İctimai Sağlamlıq üzrə daimi komitəmizin rəhbəridir Nərmin. Mən özüm tibb təhsili üzrə daimi komitənin rəhbəriyəm. Adım Ruqiyə İbrahimli, 6-cı kurs tibb tələbəsiyəm. İngilis bölməsində oxuyuram. Danışa bilərəm. Bəli, Milana, buyur. Aha. Mən də Milana Abdullayeva, SCORI, yəni elmi mübadilə üzrə daimi komitənin rəhbəriyəm. 6-cı kurs tələbəsiyəm, Rus sektoruyam. Və Sevinç xanımdan burada bir sual var idi. Düzdür, chatda yəni cavab verdim, amma bir daha yəni başqa izləyicilər üçün də cavab verim. Bizim komitədə yəni ingilis dili bilməsi yəni yaxşı olardı. Çünki əgər elmi mübadilə proqramı ilə xaricə getmək istəyirsə, siz ingilis dili imtahanı verəcəksiniz. Düzdür, imtahanda yəni ingilis dilindən suallar elə də çətin deyil. Və haradasa pre-intermediate-dən, yəni səviyyəsində biraz yüksək olsa, yəni yetərlidir. Amma təbii ki, bizim Milano donlu mu? Mən Nigar'da səndən həm soruşmaq istəyirəm, həm də aydınlaşdırılmasını istəyirəm bu mövzunun. Bir çox tip tələbələri anketi dolduranda fikirləşirlər ki, bu SCORPI və SCORE üzrə komitəyə aktiv üzv kimi qoşulsam məni xaricə göndərəcəklər. Bunun haqqında bir açıqlama versən yaxşı olar, çünki çox tip tələbəsi elə fikirləşir ki, yəni bu komitələrə mən qoşulsam mübadilə üzrə, yəni mənim daha doğrusu xaricə mübadilə proqramında iştirak etməyim daha asanlaşacaq ya da ümumiyyətlə bu onun üçündür. Yəni mübadilə proqramında iştirak etmək üçün komitəyə qoşulmalısan kimi bir anlayış var. Onu bəlkə istəyirəm səndən açıqlama ilə verəsən. Ha, o əslində tam olaraq elə deyil. Siz deyək ki, qoşulmaq istəyirsiniz bu komitəyə. Yəni unutmayaq ki, biz hər halda təşkil edən tərəfik və bunu üzvlər üçün təşkil edirik. Təbii ki, sizin aktiv üzv kimi qeydiyyatdan keçməyiniz gələcəkdə mübadilə proqramlarında siz desəniz iştirak edə bilərsiniz. Bunu daha sonraki webinarlarda prosesi daha yaxşı izah edəcəklər komitə rəhbərləri. Amma yəni tam olaraq bu proses belə deyil. Yəni siz o komitəyə qoşulanda bu o demək deyil ki, siz elə o vaxtı xaricə yollanasınız. Yəni bu tam olaraq bu demək deyil.
əsasən təşkilatçı tərəf olur, mübadilə proqramlarını təşkil edən tərəf kimi komitəyə qoşulur, aktiv üzv olur, yəni komitəyə qoşulur. Yəni, onu demək istəyir sənə. Yəni ki, bir növ həm imkanlardan yararlanırsınız, həm də o imkanları təşkil edən tərəf olursunuz. Yəni, belə deyim, təkcə balıq udmuruq da, balıq yemirik də, həm də balıq tutmağı da öyrənmək lazımdır, onu necə tuturuq, onu da öyrənmək lazımdır. Ona görə onu təşkil edən tərəf olursunuz. Yəni, elmi mübadilələri, o kontraktları imzalayırsınız, digər ölkələrlə məsəl üçün danışıqlar apararsınız və yəni, uşaqlara yay aylarında məsəl üçün mübadiləyə getmələrinə zəmin yaradırsınız. Yəni, təşkil edən tərəf olursunuz uzun sözün qısası. Leyla, danışa bilirsən? Danışmaq bari. Salam hər kəsə bu arada. Mənim adım Leyladır və Skora, yəni bizim dilə çevirsə, cinsiyyət və reproduktiv sağlamlıq haqqları üzrə daimi komitənin rəhbəriyəm. Bizim komitədə ingilis dili deyib, belə deyim, uşağa dedik mi, olsa yaxşı olar, ən azından bir pre-intermediate olmasa da yaxşı olardı. Belə yəni, bizdə məsələ necədir? Məsələn, bizdə də əslində mübadilə proqramları var, lakin bu il aktivləşdirildiyimizdən hələ ki struktura oturda bilməmişik. Məsələn, bu işlərdə iştirak edib müəyyən mübadilə proqramlarına qoşula bilərsiniz. Əsas yönümüz hal-hazırda təəssüf ki, onlayn platformalar üzərindədir. Posterlərin hazırlanması ilə məşğuluq və müəyyən webinarı təşkil edirik. Bu təşkil olunmaq üçün də əlbəttə ki, gərək bir kimləsə rabitəyə girəsən, söhbət aparasan. Bu işlərdə də iştirak edə bilərsiniz. Şəxs olaraq mən komitə rəhbəri olsam da, hər birinizin fikri mənim üçün önəmlidir və hətta birinin fikirlə gəlməyi, mənim ona o fikri verməyindən daha xoş gələ bilər. Və komitədə aktiv iştirak edə biləcək hər bir şəxsə, belə deyim, qırmızı qucağımı açıb bilərəm. Bu arada komitəmizin də rəngi qırmızı rəngi olduğundan qırmızı qucaq qaydasını işlətdim. Təşəkkürlər. Təşəkkürlər. Bizdə qaradır bu arada Skominin. Qara ürəklər və panda. Rəmzimiz pandadır. Nərmin, danışa bilirsən? Bir daha cəhd edəcəm. Diləşmişəm ya internetlə. Ya o, ya mən. Bizdə narıncı rəngdir, xoşbəxtlik rəngidir bu arada. Yəni, səbəb odur və portağaldır simbolumuz. Sağlamlıq, xoşbəxtlik və s. Bu arada özümə aid bir sual görürəm orada. Sual verilir ki, təhsil aldığımız ixtisasa uyğun qoşulmaq daha məqsəd uyğundur. Yəni, ictimai səhiyyədə təhsil alır, sual verən insan. Şəxsən, ictimai səhiyyə komitəsinin rəhbəri kimi deyə bilərim ki, mən müalicə profilaktika fakültəsindəyəm. Amma özümə marağım ictimai səhiyyə olduğuna görə mən bu deyib o fakültədəyəm. Məsləhət olar ki, istədiyiniz, marağınız olan yerə gedəsiniz əslində. Amma ixtisasınızla bağlı bir şey eləmək istəyirsinizsə, məsələn, sizin yolunuz bir mənalı şəkildə mən tərəfədir. Məsələn, mən çox görürəm ki, ictimai səhiyyə uşaqları gedib tibb təhsilinə qoşulur, məsələn. Bu, onların seçimidir təbii ki, amma bəlkə də hansısa biri ictimai səhiyyə barədə nəsə eləmək istəyirdi. Çünki ictimai səhiyyə bizim universitetin, yəni, reformalar indi gedir, bilirəm, amma hələ də yetərli deyil və ictimai səhiyyə gigiyenadan daha böyük şeydir. Və bizim komitəmiz sırf bunu göstərən bir komitədir ki, bizdə həqiqətən də danışılmalı olan, özdə Azərbaycanda danışılmalı olan mövzular var. Özdə gündəmə aktual olan və yaxşı olardı ki, bu mövzulara aid olan insanlar qoşularaq və həvəsdə olan insanlar qoşularaq bunu eləsin. Və 22-si bu barədə daha ətraflı məlumat verəcəm, ona görə də qoşulmaqda şad olardım. Həmçinin Nərminin sözünə qüvvət, bundan əvvəlki nomimiz, yəni əgər düz deyirəmsə xələf olur, yoxsa yox, xələf olur da deyəsənə Nərmin. Nəsə, yəni məndən bir öncəki nomimiz Fəridə Hüseynzadə, məsəl üçün, İctimai Sağlamlıq Fakültəsində oxuyurdu İSEF-də, amma nom idi. Yəni, mənim hazırda icra etdiyim vəzifənə icra edirdi. Suallarınızı yaza bilirsiniz. Əlavə edirəm, deyəsən, bəyək səsim getdi. Bəli, buyurun. Aha, bilmirəm, o suala aydınlıq gəldi ya yox, yəni ingilis dili ilə bağlı, amma deyirdim ki, yəni bizim komitədə tək ingilis dilli, yəni elmi mübadilə tək deyil də, yəni elmi işlə bağlı informasiya da ala bilərsiniz. Yəni, mən bilirəm ki, bizim tələbələrdə çoxdur suallar,
elmi iş haqqında, elmi işin strukturu haqqında və s. Və bizim sabah elmi mübadilə üzrə daimi komitəmizin webinarı olacaq. Daha ətraflı suallarınızı orada verə bilərsiniz. Təşəkkürlər. Əgər başqa suallarınız yoxdursa, biz yekunlaşdıra bilərik. Bir də ingilis dili ilə bağlı bir şey gəlib. İngilis dili fakültəsi hal-hazırda yoxdur. Yəni, daha doğrusu bu ildən açıldı, üzr istəyirəm. Əslində, bu ildən ingilis dili yəni, imtihan verən, TGDK imtihanı verən ingilis dilində oxuma şansı var tibbi. Amma buna qədər, məsələn, yox idi. Biz, məsələn, 2015 qəbuluyam mən, 6-cı kursam hal-hazırda. 2015-də açıldı eksperimental qrup kimi. Daha sonra, məsəl üçün, 2015-dən sonraki qəbul illərində, 2016-da da açılmaq istədi, amma yetəri qədər müraciət edən olmadı deyənə açılmadı. Amma yəni bu ildən səhv eləmirəmsə ingilis dili təzədən götürür. 15 yer verir desəm bu ildən artıq açılır. Okay. Təşəkkür ediblər webinarlar üçün. Bəli. Buyurun və sabahki günlərdə, yəni 21-i, 22-si, 23-ü hamınızı gözləyirik. Komitələr haqqında, yəni seçəcəyiniz, bəlkə də seçmək istəyəcəyiniz komitələr haqqında ətraflı sabah öyrənəcəksiniz 22-si və 23-ü. Təşəkkür edirik. Bəli, sizin növbəti webinarları gözləyirik. Sabah ilk 4 gün ərzində olacaq webinarlara iştirak edin, daha da məlumatlanın və tələbəlik illərinizi bizimlə dəyərləndirin, çünki bu illər bir də gəlməyəcək sizə. Ona görə ən yaxşı bizimlə dəyərləndirin o illər, ən yaxşı sizin üçün də yaxşı təcrübə olacaq. Demək istəyirəm başqa. Çox sağ olun webinar üçün. Çox sağ olun ki, baş olun. Sizə əlavələriniz varsa verə bilərsiniz. Sualınız yoxsa da yekunlaşdıraq və sağ olaşaq. Sabahki günlərdə görüşək. Siz bir dənə şəkil çəkdik, xatirə şəkli. O, bir dənə, okey. Onda hər kəs kameralarını açmalı olacaq. Kameraları aça bilər misiniz? Gənclər, bu qədər mi açdıq kameraları? Şəbnəm, Sevinç, Qəmər, Elmərə, Əfnan, Rəhimə, Aydan, Xanım, Leyli. Leyla, sən çəkə bilərsən zəhmət olmasına, yoxsa? Məncə olan vəziyyətdə çəkə və yekunlaşdıraq. Okey, bəlkə Leyla çəksin, çünki mənim kompüterdə istifadə edirəm, şeydə telefonu da. Leyla çəkə bilərsən. Okey, telefon olmayan, kompüterli olan var mı? Rüqiyə bəlkə sən? Okey. Bir kömək lazımdır bizə. Screenshot eləyə bilərəm. Yalnız birləşdirməli olacaq yaxından sonra. Bizim telefonla çək, Leyla, kompüterin ekranı. Ah, okey, okey. Məndə də belə eləyim. Okey. Hazırsınız mı gənclər? 3, 2, 1. Çəkdim. Təşəkkürlər. Təşəkkürlər, çəkdim. Suallarınız başqa yoxdursa artıq yekunlaşdıraq. Tamam, onu sizi növbəti webinarlarda görmək üzrə sizlə sağlaşırıq. Təşəkkürlər, xoş olun. Təşəkkürlər, sağ olun. Bu arada qrupdan çıxmayın. Yəni 23-ünə qədər o qrup olacaq. Təzədən xatırlatma edək dedik. Sağ olun. Sağ olun hər kəsə.